Çingiz Abdullayev unudulmuş rüya. Müqəddimə əvəzi. Adətən hər şey sükutu pozaraq zamanın axarını başqa məcraya yönəldən telefon zəngi ilə başlayır. Elə bu dəfəki telefon zəngi də onun Moskvaya dönüşünün artıq kiməsə bəlli olmasından xəbər verirdi. O, romandan Aeroloft'un birbaşa reisi ilə uçub gəlmişdi. Ümumiyyətlə, son zamanlarda birdən-birə onun vərdişləri gözlənilməz dəyişikliklərə uğramağa başlamışdı. Əvvəllər o ancaq Lufthansa ilə Münhen, yaxud Frankfurt'dan keçməklə Romaya uçardı. Tanınmış Alman avia şirkətindən başqa o həm də British Airways-ə üz tuturdu. Amma axırıncı illər bir nöqtədən digərinə birbaşa yetişməyə xatirinə digər avia şirkətlərin xidmətindən də istifadə etməyə başlamışdı. Doğrusu, kəsək yol heç də həmişə rahat olmurdu. Son dəfə avqustda Air France-ın Madriddən qalxan təyyarəsi 3 saat ləngimişdi. Təyyarə güclü ləngərləməyə düşdü. Salonda ayaq üstə dayanmaq mümkün deyildi. O, qalxmağa cəhd edərkən, hətta az qaldı ki, yıxılsın. Yanında sərnişinlər ağlayaraq şivən qoparırdı. Bəziləri dua edirdi. Madrid-Paris reisi bu səbəbdən ona inanılmaz dərəcədə uzun görünürdü. Nəhayət yerə inən zaman məlum oldu ki, onun çamadanı itmişdir. Çamadanı bir neçə gündən sonra tapdılar, amma bu səyahətin xoşa gəlməz təəssüratları bir qədər uzun sürdü. Həyatda təkcə insani vərdişlər deyil, bütün hər şey güclü dəyişikliklərə uğrayır. Bir vaxtlar dəbdəbənin və yüksək keyfiyyətli xidmətin etibarlı göstəricisi rolunu oynayan əvvəlki Hilton otelləri nəzərə çarpmadan indi pis heyrətli adi mehmanxanalara çevrilmişdi. Bu, xüsusən korporasiyanın Stakis otellər şəbəkəsini alaraq onları Hilton'a çevirən Böyük Britaniyada baş vermişdi. Əvvəllər Drongo'nun zövqünə oxşayan geyim markaları indi az qala möhtəkirlik rəmzlərinə çevrilmişdilər. Pierre Cartier'in Türkiyədə və Çində istehsal olunan geyimləri artıq çoxdandır ki, gülüş doğurur. Yves Saint Laurent markası ilə yeni əsrdə özünün keçmiş şöhrətindən tamamilə məhrum olmuşdur. Christian Dior evində təmtəraqlı və möhtəşəm Ferri əvəzinə indi onun anlamaq və qəbul etmək istəmədiyi gənclik modası hökm sürür. Kenzo və Cavanşi şəhərlərinin özlərinin zahirən dəyişdiyi kimi, bütün ətraf mühit də sürətlə dəyişirdi. Başqaları ilə müqayisədə minillik qarabazarlıqların cazibədarlığını əvvəlki tək qoruyub saxlayan və həmşəki səliqəsizliyi və köhnə binaları ilə müthiş görünən Roma daha az dəyişilmişdi. Moskva isə daha çox dəyişmişdi. Bu, xüsusən onun mərkəzi hissəsində gözə çarpır. Əvvəlki in-turist mehmanxanasının əvəzinə yeni bina ucaldılır. Kreml və Böyük Teatr qədər şəhərin rəmzinə çevrilmiş əvvəlki Moskvanın yerində isə boş bir sahə yaranmışdı. Qəzetlərdə Sovet dövrünün rəmzi olmuş digər belə bir mehmanxananın Rusiyanın da sökülməsinin mümkünlüyü ciddi müzakirələr mövzusuna çevrilmişdi. Drongo bu kimi onu açmayan yenilikləri qüssə ilə qarşılayırdı. Onda elə təəssürat yaranırdı ki, sanki uçulub dağıdılanlar onun yeniyetmə və gənclik illərinin yadigarları idi. Lap kiçik yaşlarında atası ilə birgə Rusiya mehmanxanasının tikintisinə gəlməsi, sonralar çox saylı paytaxt əzəmiyyətlərinə gələrkən dəfələrlə orada qalması, oradaca sevdiyi qadınlarla görüşməsi yaxşı yadında idi. Onun həyatının böyük bir hissəsinin də bağlı olduğu əfsanəvi Moskva kimi indi nə üçünsə bu nəhəng tikili də işsiz soraqsız yox olmalı idi. Bakıda dəyişmişdi. Köhnə şəhər indi yeni ofislər sənətlənətinə çevrilibdi. İnsafsız inşaatçılar burada əvvəlki tikilləri amansızcasına məhv edərək, yüzillik bu növrələrin yerində yeni binalar cəldiblar. Ən ağır gələni isə odur ki, burada köhnə şəhərdə tikinti aparmaq üçün icazə almışların arasında onun tarixi və memarlıq irsinin qorunub saxlanılmasına borclu olan köklü Bakı əhalisindən də adamlar vardır. Köhnə şəhərin ətrafında da yeni evlər çoxalmışdı. İnsafsız hökumət tərəfindən sıxışdırılan memarlar ideyaca müthiş olan qərarlar qəbul edərək onları imzalamağa məcbur edirlər ki, bunun da nəticəsində 20 metrli abidənin qarşısında yeni bir bina baş qaldırır və ya qonşuluqda yaşayan adamların səmasını və günəşini kəsb eləyən çox mərtəbəlilər peyda olur. Yüz ölç biçi ilə salınmış meydancalar, bağçalar qəddarcasına sökülüb dağıdılır, ağaclar qırılır, köhnə Bakı həyətləri yerlə yeksan edilir. Drongo hələ də üç evə paylaşan qəribə həyatını yaşamaqda idi. Romada onu cil və uşaqları gözləyirdi, Bakıda valideynləri qalmışdı. Moskvada isə hərdən onunla məşğul olmağa vaxt tapdığı işi var idi. Bunda nə isə irrasional, mümkünsüz olan bir şey var idi, amma bu onun kimlərinsə əlində vasitəyə çevrilə biləcək doğmaları və yaxınları barədə daim qorxu keçirmədi mövcud ola biləcəyə yeganə vəziyyət idi. Hərdən ona ilə gəlirdi ki, onun belə qeyri-adi həyatı başqaları üçün bir nümunə ola bilərdi. Öz talihlərini belə qurmasınlar. O, köhnə dost tanışları ilə tez-tez görüşürdü. Hərdən çox şəhəm, maraqlı görüşləri olurdu, lakin bu tez-tez baş vermirdi. Onun həyat tərzi əksər adamlara bələd olmağı, onların vərdişlərini öyrənməyi, xasiyyətlərinin xüsusi məziyyətlərini, onların hərəkətlərini diqqətlə
tədqiq etməyi tələb edirdi. Lakin Drongo başqalarını çox öyrəndikcə öz qapalı və qaşqabaqlı olurdu. Bilik kədəri artırır. Bu həqiqəti o hələ çox illər bundan əvvəl anlamışdı. Drongo isti duş qəbul edərək bu axşam internetlə gələn son poçtu yoxlamaq niyyəti ilə kabinetdə oturmuşdu ki, telefon zəng çaldı. O, saata baxıb qeyri-ixtiyari üz-gözünü turşutdu. Gözlənilməz zəngləri xoşlamırdı. Bu zənglər həmişə özü ilə onun həyatının təbii məcrasını dəyişən bir dağıntı gətirirdi. Elə indi də onun Moskvaya gəlişindən güya xəbərsizdirlər. Üstəlik axşam saat 10-un yarısında heç kim ona zəng etməməli idi. Heç kəs. Təkcə... Nəhayət o cavab verdi və dostu, həm də şəriki olan Edgar Veydaminsin tanış səsini eşitdi. Salam, Drongo. Axşamın xeyir, mənim qayıtdığımı hardan bilirdin? Sən cilə zəng etmişdin? Yox, mən sadəcə sənin sürücünə zəng etdim və nə vaxt qayıdacağımı öyrəndim. Sən heç əvvəldən sükan arxasında özünü tuturmağı xoşlamırdın axı. Lenya Kruşkov isə sənin üçün STB, yəni sürücü təlimatçı pulu zalı sifariş etmişdi. Mən bunu bilməliydim, deyə Drongo narazılıqla qeyd etdi. Deyəsən, mən peşəmi itirməyi başlayıram. Əgər belə getsə, mən sürücəmə də Lenyaya da tapşırmalı olacam ki, mənim qayıtmağım vaxtımı heç kimə deməsinlər. Heç kimə deməzlər, Edgar incimədi. Məndən başqa. Onlar bu fikirdədirlər ki, mən sənin hərdən etibar edə biləcəyin yeganə adamım. İncməli bir şey yoxdur. Mən bunu ümumiyyətlə gələcək üçün deyirəm. Mən isə ancaq sən haqqda danışıram. Bilirəm, bir şey olmayıb ki. Mən bugün səni narahat eləməzdim, Edgar dedi. Amma bu son günləri sənə zəng etməyimi məndən xahiş ediblər. Daha dəqiq desək, 2 həftədir. Ancaq mən səni İtaliyada olduğum vaxt zəng etmək istəmirdim. Sən onların yanına elə az-az gedib çıxırsan ki, mənə zəng etməyi səndən kim xahiş edib? Anam. Onda bu ciddi məsələdir, deyə Drongo dərindən ah çəkib dəstəyi o bir əlinə aldı. Sizdə bir çətinlik var? Yox, şükür Allah, hər şey qaydasındadır. Mənim xalam 2 həftə bundan qabaq Riqadan bizə gəlmişdi. Hər tərəfdən qohumu olan bir qadını özü ilə gətirmişdi. Özün bilirsən, biz sentimental adam deyilik, amma onların başına gələn bir əhvalat bizi ailəlikcə sarsıtdı. Mənimlə görüşmək istəyən həmin o qadındır. Hə, çox istəyir ki, səninlə görüşsün. Artıq 2 həftədir ki, qayıdıb. Gəlmək üçün mənim zəngimi gözləyir. O, Moskvada deyil ki? Yox, Riqaya qayıtdı, amma onun vizası var. Əgər icazə versən, ona elə indi zəng edərəm və o sabah gündüz burada olar. Vecimanis bir anlığa duruxdu. Sanki deyəcəyi sözü götür-qoy edirdi. Nəhayət dilləndi. Onun demək olar ki, vaxtı qalmayıb. Məni başa düşürsənmi? O qədər də yox, nə mənada deyirsən? O xəstədir. Ağır xəstədir və ona təcili olaraq səninə görüşmək lazımdır. O bütün varlığı ilə inanır ki, təkcə sən ona kömək edə bilərsən. Edgar, nə olub belə? Deyə Drongo heyrətlə soruşdu. Həkimlərin qənaətinə görə onun uzağı 2-3 ay ömrü qalıb. Bu da bədənin gücündən asılıdır. Buna görə də onun üçün hər gün vacibdir, amma mən belə bir xahişlə səni İtaliyaya zəng edə bilmədim. Drongo dostunun nəzakətliyini və onun təmkinini dəyərləndirdi. Yaxşı, deyə razılaşdı. Sabah tarışını səninlə birlikdə gözləyirəm. Bu qədər gözləməyə ehtiyac yox idi. Gərək məni zəng edib hər şeyi danışaydın. Edgar sustu. O artıq sözləri ümumiyyətlə xoşlamırdı. Onun bu sükutu çox və hər cür danışıqdan daha mənalı olurdu. Çox sağ ol, deyə o nəhayət dilləndi və Drongo dəstəyi yerinə qoydu. O qonaq otağına keçib televizoru qoşdu. Bir dəqiqə sonra xəbərlər başlamalı idi. Drongo divanda əyləşərək başını arxaya söykədi. Hər şey telefon zəngi ilə başlanır, deyə o növbəti dəfə düşündü. Birinci fəsil. Ertəsi gün günorta saat 3-də Drongo Edgar Veydimanisi və onunla birlikdə gələn qadını öz mənzilində qəbul etdi. Görünüşə itibarilə qadına 50-dən artıq yaş vermək olmazdı. Orta boylu olsa da, qəşəng, olduqca incə vücuduna ciddiyyət verən qara kostyumu ilə bir qədər hündür görünürdü. Üzünün cizgiləri də son dərəcə zərif idi. Qadın quru, nazik əlini ona uzatdı. Onun uzun, aristokratik barmaqları və yalnız sağalmaz xəstələrə xas olan qəm-qüssə ifadəli, dərin çuxura düşmüş gözləri var idi. Drongo qonaqları əlini sıxaraq onları qonaq otağına dəvət etdi. O qadının içəri keçərkən bir qədər tərəddüdlə oturmaq üçün haranı, divanı yoxsa kürsünü seçməsinə diqqət yetirdi. Bu, ev sahibinin özünə məxsus bir sınağı idi. Fərdiyyətçilər adətən kürsünü üstün tuturlar, digərləri isə divanı seçirlər. Qadın divana nəzər salaraq keçib kürsüdə əyləşdi. Bu, özünə məxsus sınaqdan xəbəri olan Edgar qımışdı və divanda əyləşdi. Drongo qarşı tərəfdəki kürsüdə əyləşdi. Bağışlayın, sizi şəxsi problemlərlə məşğul olmağa vadar edirəm. Qonaq bir qədər həyəcanlı, amma kübar xanımlara xas olan əda ilə sözə başladı. Mənə dedilər ki, siz mənimlə görüşmək istəmirsiniz, deyə onun davranışına diqqətlə göz qoyan Drongo dilləndi. Qadın özünün təvazökarlığı və mədəniyyəti ilə onun rəğbətinə səbəb olmuşdu. Mənim adım Lilia Kralunidir, qadın özünü təqdim etdi. Mən Riqadan gəlmişəm.
O Rus dilində xarakterik latış ləhcəsi olmadan danışırdı. Qadın qarşısındakı kiçik masanın üzərinə qoymuş butulkaya nəzər salaraq birdən xahiş etdi. Sizdə su varmı? Adi, qazsız su. Əlbəttə. Drongo vitil mineral su butulkasını açaraq stəkanı doldurdu və qonağı uzatdı. Edqara baxdı, amma başı ilə imtina elədi. Bağışlayın, deyə qadın ikicə qurtumalaraq stəkanı masanın üstünə qoydu. Drongo səbirlə gözləyirdi. Mənim üçün bu haqda danışmaq çətindir. Qadın birdən etiraf etdi. İş burasındadır ki, 93-cü ildə mənim ərim Armand Kraulin hələk olub. Bu, 11 il əvvəl baş verib. O zaman mənim 39 yaşım var idi. O saçını düzəldərək sözünə davam etdi. Onun 44 yaşı var idi. O, təkcə Riqada deyil, həm də bütün keçmiş Sovetlər Birliyində kifayət qədər tanınmış adam idi. O gəncliyində Alaç və Komsomolunun MK katibi işləmiş, sonra biz o zamanlarda deyildiyi kimi işləmək üçün Avropaya getdik. 91-ci ildə geri qayıtdıq. Armand bizneslə məşğul olmağa başladı və kifayət qədər uğurda qazandı. Amma sonradan problemlər başlandı. 93-cü ilin sonunda onu itirdik. Biz demək olar ki, 20 il bir yerdə yaşamışdıq. Qonaq stəkana nəzər salsa da ona toxunmadı. Drongo səbirlə gözləyirdi. O öz nasıdı, deyə Lilya Kralini bildirdi və bu zaman dili bir qədər topuq çaldı. Onun həyəcanı göz qabağındaydı. Armandı onun atasının evində tapdılar. Onların əvvəlki mənzilində. Polis və prokurorluq bunun intihar olması qənaətinə gəldilər. Onun əzik halda olan məktubunu tapdılar. Mənzildə heç kim olmayıb, qapı pəncərə çərdən bağlanmışdı. Qapını bayırdan ehtiyat açarla açıblar. Bunu növbətçi konsiyer və həmin an ərinimin yanına gələn firmanın qadın əməkdaşı etmişdi. Armandı tapan da onlar olmuşdular. Mən hesab edirdim ki, dəli olacağam. Heç kimə inanmaq istəmirdim. Düz 2 ay xəstəxanada yatdım. Hamı elə hesab edirdi ki, bu özünə qəsdir. Bunu elə onun məktubu da içərdən qıfıllı olan qapı pəncərə də aşağıda oturan konsiyerj də təsdiq edirdilər. Mən buna inanmırdım. Hamı həkimlər, müstəntiqlər, prokurorlar, polislər, hətta mənim qohum əqrabam da məni buna inandırmağa çalışırdılar. Mən isə bunu qəbul etmək istəmirdim. Mən Armanda belə dedim, o güclü, mərd, cəsur adam idi. O belə fikirlərə düşə bilməzdi. Bir dəfə onunla intihar mövzusunda bir söhbətimiz olmuşdu və onda o bildirmişdi ki, bu qorxaqlığın təzahürüdür. Buna görə də mən özünə qəsdə inanmırdım və bütün bu illəri də inanmamışam. Sualıma görə üzr istəyirəm. Yarılma olmuşdu? Əlbəttə olmuşdu. Həm də təkcə yarılma yox. 4 ildən sonra mən cəsədin ekshumasiya edilməsinə təkid etdim. Bu elə dəhşətli idi ki, mənə izah elədilər ki, mənim şəxsən gəlməyim və iştirak etməyim zəruridir. Mən bu dəhşətdən indiyəcən qurtula bilmirəm. Elə qəbristanlıqdaca huşumu itirdim. Lakin təkrar ekspertiza bir nəticə vermədi. Ancaq özünə qəsb barədə əvvəlki fərziyyə təsdiqləndi. Edgarın ovqatı təlx idi. Drongo isə qarşındakı bu qadın əsl faciə yaşadığını fəkirləşirdi. O vaxtdan neçə illər keçmişdi. Lilya qayğılı-qayğılı dinləndi. Amma hərdən mənə elə gəlir ki, o vaxtdan bəri mən heç düz əməlli yaşamamışam da. Ərimdən qalan yalnız xatirələrdir. Ancaq indi anlayıram ki, biz çox xoşbəxt imişik. Düşünürəm ki, bu təkcə mənim yox, bəlkə elə onun da həyatının ən yaxşı illəri olubmuş. Və gözlənilmədən hər şey elə qəflətən bitdi ki, İndi isə mən öz birgə həyatımızı çoxdan unudulmuş bir rüya kimi xatırlayıram. Qadın çantasını açdı. İçərisinə baxdı və sanki ona gərək olan nəyisə götürməkdən vazgeçərək yenidən bağladı. Bağışlayın, qonaq birdən qətiyyətsizliklə dillədi. Sizə siqaretiniz olmaz ki? Mən çəkən deyiləm, Drongo cavab verdi. Gərək bağışlayasınız. Qadın Edqara baxdı. O da başını buladı. Yəqin Lilya siqaret axtarırdı. Çantasına tapmadı. Bağışlayın, dedi. Həkimlər siqareti mənə qadağan ediblər. Onların fikrincə bu mənim ömrəm qısalda bilər. Lilya birdən qüssə ilə gülümsündü və əlavə etdi. Sizə yəqin deyilmiş olar ki, mən niyə belə tələsirəm? Mənim cəmi 2-3 aylıq ömrüm qalıb. Mütəxəssislər belə söyləyir. Onlar məndə cərrahiyyəsi mümkün olmayan beyin işi tapıblar. Məni təcrübələndirən odur ki, bu niyə belə gec olur? Bütün bu illər mən ölməyi arzu edirdim. Qətiyyətim çatmadı ki, özümə kömək edim. Armandın sözləri yadıma düşdü. Mənə elə gəlir ki, Allahın çox qəribə yumoru varmış. Yaşamağı daha çox arzuladığım bir halda isə aydın olur ki, mənim dualarım həyata keçmişdi. Yoxsa bu bir şeytan zarafatıdır. İstəyirsinizsə mən sürücümə zəng edim, o sizə siqaret gətirsin, deyə Drongo təklif etdi. Lazım deyil. Bir halda ki, siz çəkən deyilsiniz, mənim də burada tüstülətməyim dəyməz. Qadın onun gözlərinə baxdı. Bilmək istəyirsinizsə, mən sizin yanınıza mütləq ədalət ümidi ilə gəlmişəm. Heç bilmirəm Allah varmı, görəsən o biri dünyada Armandla görüşəcəyəmmi, amma hər halda mən ədalət istəyirəm. Ərimin qatilini tapmaq mənim üçün vacibdir. Onun ölümü ilə bağlı sizə yeni məlumatlar varmı?
deyə Drongo soruşdu. Hə, deyə qadın çantasına bərk-bərk sıxaraq başını tərpətdi. Liliyanın həyəcanının getdikcə artdığı hiss olunurdu. İş burasındadır ki, Armandı çıxış həyəti olan otaqda taxmışdılar. Polis pəncərələrin içində yoxladı, bütün pəncərələr içərdən bağlanmışdı. Bunun özü də şübhəlidir, çünki orada rəngsazlar işləmişdilər və gərək onlar pəncərələri açıq qoyaydılar ki, otağın havası dəyişilsin. İndi isə bu malikanədə yenidən qurma işləri aparılır və gözlənilmədən pəncərə aldılığının altında bax bunu tapıblar. Qadın çantasını açdı və oradan kiçik bir şey çıxararaq onu Drongoya uzatdı. Drongo da əlini uzatdı və naməlum bir cismi onun ovcuna düşdü. Bu, bir qədər iri, qızıl çəmbərli qara zaponka idi. Onun ta yoxuydu, bircə dənə idi. Armandın meydi tapılanda əynində köynək vardı. Bir zaponkası ilə, deyirliyə zəhat verdi. İkincisi tapılmadı. Otağı, hətta bütün mənzil ələh-belə elədilər. O zaman buna əhəmiyyət verən olmadı, amma ikinci zaponkanın tapılmaması mənim yadımdan çıxmadı. İndi isə budur. Onu pəncərə altlığının arxasından, divardakı oyuqdan tapıblar. Bu əşi orada 11 il qalıb və pəncərəni dəyişən zaman onu taparaq mənə gətiriblər. Drongo zaponkanı nəzərdən keçirib onu qonağa qatardı. Siz təsəvvür edə bilirsinizmi? İntihar edən şəxs zaponkasının birini açıb tullayandan sonra özünü asıb, Verliyə gözlənilmədən həyəcanla soruşdu. Məni bu tapıntı əmin edir ki, həmin otaqda nə isə başqa bir hadisə baş verib. Mən buna tam əminəm. Ola bilsin ki, onlar əlbəyaxı olublar, ya da Armand müqavimət göstərib və elə o zaman da zaponka pəncərəyə sıçrayıb. Sonra isə pəncərəni bağlayıblar, hərçənd ki, polis heç bir iz tapmayıb. Heç bir iz, başa düşürsünüzmü? Bunun özü də çox qəribədir. Əgər Armand pəncərəni açıbsa və həm də otaqda yeganə adam olubsa, onda nə üçün tutacaqdı onun barmaq izləri qalmayıb? Bu izləri kim silə bilərdi? Belə çıxır ki, otaqda başqa bir adam da olub, kənar adam. Bəs əgər zaponka çoxdan qopub düşübsə və o da pəncərəni açmayıbsa, deyə Drongo fikrini bildirdi. Bu ola bilməzdi. Liliya bu qiymətli yadigarı çantasına qoyaraq qəti etiraz etdi. Armand hər səhər təmiz köynək giyirdi və həmin gündə o məhz bu zaponkanı seçmişdi. Bir dayanın, mən sizi o qədər də başa düşmədim. Bu mənzil sizinki olmuyub, intiharın baş verdiyi evə deyirəm. Xeyr, bu mənzil onun valideynlərindidir. Nə yaxşı ki, onlar bugünəcən yaşamadılar. Armand mənzili yaxşıca təmir etdirərək onu kirayəyə verməyə hazırlaşırdı. Beş otaqlı, iri, gembul mənzil idi. Onun atası şəhərdə tanınmış həkim idi. Onun yanına hətta Moskva və Leningraddan, bağışlayın, indiki Sankt-Peterburqdan da xəstələr gəlirdi. Onlar bu mənzildə ikisi yaşayırdı. Armand atasını erkən itirmişdi. Atasının mənzilini kirayə vermək ərəfəsində isə onun bütün əşyalarını bizim evə gətirdi. Oranı Avropa stilində təmir etdirdi. Və bütün meybeli təmizlətdirdi. Bu, bütün Riqada məşhur olan bir malikanədir. Aşağıda hətta konsiyer növbə çəkirdi. Konsiyer, deyə Drongo təcrübəli dedi. Deməli, o həmin gün ərinizin yanına gələn adamı görə bilərdi. Gələn olmayıb, deyə Liliya bir qədər sərt cavab verdi. Bu növbətçini də 5 dəfə istintaq eləyiblər. Mən ona istənilən qədər də pul təklif etdim ki, o Armandın atası evinə həmin gün hələ kimin olduğunu da desin. Amma o mənə əmin etdi ki, heç kim olmayıb. Ərimin əməkdaşı olan qadından başqa bir nəfər belə... Konsiyer onunla birlikdə yuxarı qalxmış və onlar uzun müddət qapını döymüşdülər. Sonra isə konsiyer ehtiyat açarları gətirərək qapını açmışdı. Ərim açarları fəhlələrdən ötürü ona verilmiş. Təmir bitmək üzrə idi. Təkcə sanitariya texnikası ilə bağlı bəzi işlər qalmış. Konsiyer dediyiniz həmin o növbətçidir. Bəli, Nikolay Ryabov. Aşağıda oturan növbətçi qapını açıb və ərimi onlar tapıblar. Bəs Ryabovun özünün bu işləri ola bilməz ki... Drongo maraqlandı, axı mənzilin açarları onda olub. O işi intihar halına salıb, sonra qapını bağlayaraq ərinizin əməkdaşının gələcəyini gözləyə bilərdi. Bunu mən də belə hesab edirdim, deyə qonaq etiraf etdi. Amma o bunu edə bilməzdi. Ryabov keçmiş dəmir yol əməkdaşıdır. O hələ 79-cu ildə ayağının birini itirib, şikəstdir. Belə bir adam Armandla bacara bilməzdi. Bu, mümkün olan bir iş deyildi. Bəlkə o açarları kiməsə verib və bu haqda müstəntiqlərə danışmağı unudub? Yox, deyə Liliya dərindən köks ötürdü. Stəkanı götürüb suyu bir nəfəsə başına çəkdi. Stəkanı yerinə qoyaraq sözünə davam etdi. O daim öz yerində olmuş və heç yerə getməmişdi. Həmin o binada Armandın atasının mənzilindən başqa daha 8 mənzil var. Səhərlər sakinlərə qəzet, məktub və başqa göndəricilər gətirilir. Ryabov da heç yana getməyib. Onu qonşulardan birinə məktub gətirən poçtalyonla kuryer görüblər. Ən dəhşətlisi odur ki, evin yaxınlığında onun 50 metrliyində içərisində 2 zabit olan polis maşını dayanıbmış. Heç onlar da kənar adam görməmişlər. Çox ciddi məsələdir, deyə Drongo mızıldandı. İcazə verin sizin söhbətinizin qısa xülasəsini edim. Deməli, sizin əriniz o gün səhər həmin o zaponkaları taxaraq evdən çıxıb. Şəxsi açarı olan bu adam atasının mənzilinə yollanıb. Ryabov onun evə keçdiyini görübmü? Əlbəttə görüb, onlar salamlaşıblar. Ərim öz maşınını evin yaxınlığında saxlayıb. Elə buna görə də
Əməkdaşı onu bu lənətə gəlmiş mənzildə olmasına əmin olub. Bəs əməkdaşı onun evinə niyə gəlibmiş? Bu görüş barədə qabaqcadan danışıblarmı? Hə, mənim yanımda danışmışdılar. Qadın onun köməkçisi idi. O qonşu küçədə yaşayırdı və Armand ondan xahiş eləmişdi ki, bankdan ona hansısa bir məktubu gətirsin. Onun intihar etməsinə mənim heç vaxt inanmamağımın səbəbini başa düşürsünüzmü? Özünü asmaq fikrinə düşən adam köməkçisini yanına çağıra bilməzdi. Qadın ona nəsə vacib bir sənəd gətiribmiş. Bəli, mən açıq danışmaq istəyirəm. Bank ərimin firmasının götürmüş olduğu iri məbləğli borcun ödədilməsini tələb edirdi. Onun bu məktubdan xəbəri var idi. Müstəndik deyirdi ki, Armandın maliyyə problemləri var imiş, amma mən buna inanmıram. Sonra onun müavini bütün problemləri həll edə bildi və hətta dividendlərin bir hissəsini mənə verməyi də bacardı. Bütün bu illər ərzində mən pulla yaşamışam, ya da güyə yaşamışam. Ərinizin ölümündən qabaq məktubda nə yazılmışdı? Ancaq üç söz. Çox əfsuslar olsun. Və nöqtə. Başqa heç bir şey. Yalnız üçcə məhsus söz. Mən heç anlaya bilmirəm ki, o belə ağlasılmaz bir addım atmağa necə qərar verə bilərdi. Heç bugünə kimi də buna inana bilmirəm. Sükut çöktü. Bilirsiniz, mən müstəntiqin dəlillərini indanlamağa başlayıram, deyə nəhayət Drongonun mülayim səsi eşidildi. Əhlinizin gəldiyi evdə konsyerj olub, yaxınlıqda polis sabitlərinin olduğu avtomobili dayanıb. Mənzilin qapısı qıfıllı olub, əhlinizin məktubunu tapıblar. Onun bəzi maliyyə çətinlikləri olub. Ola bilər ki, cüzi, amma hər halda olub. Üstəlik, patoloji anatomiya mütəxəssislərinin apardıqları ekspertiza, bəs bu zaponka? Qadın birdən əsəbiliklə soruşdu. Bütün bu illər ərzində əslən inanılması mümkün olmayan bir şeyə mən də inanmaq istəmişəm. Amma bütün varlığımla əminəm ki, ərim öldürüblər. Bütün dəlillərin ziddinə olaraq mən bunu tamamilə əminəm. Səhər o, köynəyini geyinib zaponkalarını düymələyib, sonra atasının evinə yollanıb. Və birdən zaponkaların biri pəncərə azlığının arxasından çıxdı. Pəncərə isə bağlı idi. İndi mən dəqiq bilirəm ki, bu mənzildə kimsə başqası da olub. O zaman pəncərəni bağlamış olan kənar bir adam. Lilya boş stəkana baxdı və Drongonun xahişini gözləmədən yenidən stəkanı su ilə doldurdu. Lakin qadın suya əl vurmadı. Baxışlarını mühasibin üstünə zilləyib durmuşdu. Sanki onun hökmünü gözləyirdi. Siz istəyirsiniz ki, mən hər şeyi yoxlayım, amma siz başa düşməlisiniz ki, o vaxtdan artıq çox illər keçib. Bu heç asan iş deyil. Mən hər şeyi başa düşürəm. Qadın əsəbi halda çantasını əllərinə sıxdı. Bu barədə danışmaq mənim üçün ağırdır. Mən ərimin atasının mənzilini satmışam və mənim pulum var. Amma bu pullar mənə əsla gərək deyil. Belə dediyimə görə məni bağışlayın. Bizim Armandlı övladımız yoxdur. Onun birinci nikahdan olan bir qızı var. Və mən pulların yarısını ona göndərdim. Qalan məbləği qonorar kimi sizə verməyə hazıram. Mənim sizdən yeganə xahişim odur ki, ərimi qətlə yetirən adamı tapasınız. Görəsən, bu dəhşətli cinayəti kim törədib? Məni bu dünyada tək qoydu. Nə qədər acı olsa belə, mən həqiqəti bilmək istəyirəm. Sizdən xahişim budur ki, mənə kömək edəsiz. Mənim elə də çox ömrüm qalmayıb, vaxtım da yoxdur. Deyə o əlavə etdi. Araya yenidən ağır sükut çöktü. Edgar Drongoya baxmamağa çalışırdı. Deyəsən, qarşıdakı axtarışların nəticəsizliyini o Liliyadan daha yaxşı dərk edirdi. Armandın ölümündən 11 il ötəndən sonra qarşıda onun qatilini tapmaq məsələsi var idi. Bu, əməli cəhətdə mümkün deyildi. Liliyanın xahişindən nəzakətlə imtina etmək lazım idi. Drongo qarşısındakı qadına baxır və düşünürdü. Onun xahişindən imtina etmək, zavallının tamam axırına çıxmaq demək idi. O, buraya son ümidlə gəlmişdi. Drongonun yadında başqa bir qadın düşdü. O da Latviyadan idi. Onunla Sevilla da tanış olmuşdu. Həyatının Sevilla'ya qədər və ondan sonra olmaqla iki yerə parçalandığı gənc. Gözəl bir qadın. Əgər bugün o qonağının xahişini rədd etsə, onda bu bədbəxtin heç bir şansı qalmır. Onun başqa bir ekspert axtarıb tapmaq üçün də vaxtı həmçinin. Sadəcə ona inanan olmayacaq. Bəlkə də ola bilsin, pula görə işi boynuna çəkən bir avara tapıldı. Amma o da bu yazığın ömrünə lap az qaldığını başa düşüb, işi uzada bilərdi. Drongo hiss olunmadan qonağına baxırdı. Yaxşı qulluq görmüş, saçları qəşəng yığılmış, səliqəli geyinmiş bu xanım əsla təslim olmaq fikrində deyildi. Belə bir qadın sonacan duruş gətirəcəkdi. Lakin onun təklif etdiyi avantüra ilə razılaşmaqla əxlaqa zid hərəkət deyildimi? Əgər onun əri doğrudan da intihar edibsə, onda axtarışlar heç nə verməyəcək. Bütün faktlar isə məhz intihara dəlalət edir. Belə çıxır ki, imtina etmək lazımdır. Son mərhəmmətə belə yer qoymayıb imtina etmək. Lakin doğrudan mı o bunu etməyə qadirdir? Bəs onda sonralar qadının bu gəlişini necə xatırlayacaq? Gəlin belə edək, deyə Drongo təklif etdi. Mən sizinlə Riqaya gedim və nəyisə aydınlaşdırmağa çalışım. Ancaq mən sizin ehtimalınızı təsdiq edən dəlillər tapmayınca, heç bir qonorardan söhbət belə gələ bilməz. Siz mənim yol puluma və yaşayır xərclərimi ödəyərsiniz. Qalan şeylər isə ancaq mənim təhqiqatı başa vurmağımdan sonra olacaq. Sağ olun, qadın həyəcanla dedi. Mən istənilən şərtə hazıram. Onda danışdıq. Sabah bir yerdə Riqaya gedirik. Yaxud uçuruq.
Sizə necə münasibdirsə, mənim üçün fərqi yoxdur. Qadın onun əlini sıxıb içərdən çıxdı. Edgar ehmalca Drongonun çiyninə toxunub başı ilə işarə etdi. Mən yola salaram. Vegemanis yarım saatdən sonra Drongoya zəng etdi. Mən nə biləydim ki, bu işdə heç bir ümid yeri yoxdur, deyə o etiraf etdi. Səncə sən Riqaya getməlisən? Bəlkə mən ona izah etməyə çalışım ki, sən məşğulsan? Yox, gedəcəm, deyə Drongo qətiyyətlə bildirdi. Zaponka ilə bağlı şübhələrində o haqlıdır. Bir halda ki, digərləri ilə uyuşmayan bircə fakt belə varsa, onda onu yoxlamağa dəyər. Sən bunu ona yazığın gəldiyinə görə edirsən, Vegemanis gümanını bildirdi. Mən ki, səni tanıyıram, sənin ona sadəcə yazığın gəlir. Elədir, deyə Drongo təsdiqlədi. Mənim ona çox yazığım gəlir. O, yaxşı bir şeyin baş verməyəcəyini bilə-bilə son qüvvəsini sərf edir. Dəhşətdir ki, o ki, lap cavandır. Sən onun geyimini, özünü necə aparmasını, danışıq qabiliyyətini gördünmü? Əgər bizim hər birimiz ölümü belə cəsarət və layiqətlə qarşılasaydıq, onda həyat daha gözəl olardı. Mən Riqaya gedirəm, Edgar. Güman edirəm ki, sən bunu hələ dünən mənə zəng etdiyin vaxt bilirdin. Vegemanis növbəti təfəssüsdü. Onun susması həmişəki tək danışılan hər cür sözdən daha mənalı idi. İkinci fəsil. Onlar Riqanın hava limanında Lilya Kraulinin bacısı oğlu qarşıladı. 25 yaşlı bu cavan oğlan onların dalınca köhnə Audisində gəlmişdi. Görünür, bu onun öz pulu ilə aldığı ilk maşın idi və buna görə də o çox qürrələnir, Drongoyanın yaxşı cəhətlərindən danışırdı. Amma xalasına nəzər salarkən cavan oğlanın gözləri qüssələnirdi. Onlar Daugavanın o bir sahilinə keçdilər. Burada yerləşən Radisson otelində Drongo üçün tək adamlıq nömrə sifariş edilmişdi. Moskvadan gələn gecə reisi Riqaya xeyli gec çatdı və Drongo yol yoldaşı ilə ertəsi günün səhəri görüşəcəyini bildirdi. Sonra isə pəncərələri çaydan əks tərəfə açılan otağına qalxdı. Çantasını yerə qoyandan nəsə bir uğultu eşidildi. Səs deyəsən aşağıdan gəlirdi. Drongo pəncərəni açıb başını bayıra çıxardı. Deyəsən aşağıda bu zəhlətökən uğultunu yaradan kondisioner hava sistemi işləyirdi. O üz gözünə turşudaraq pəncərəni bağladı. Sonra düşüb qapıçının yanına getdi. Bağışlayın, Drongo rusca dedi. Mənə elə gəlir ki, nömrəm çox səsküylüdür. Siz mənim nömrəmi dəyişə bilərsinizmi? Bu otağın nömrəsi 546-dır. Bu dəqiqə baxıram. Xidmətçi cavab verdi. Kompüterdə kodu yığıb ekrana baxdı və təsdiq mənasında başını tərpətdi. Buyurun, 923-cü otaq. Şeylərinizi o saat ora aparalılar. Bir neçə dəqiqədən sonra Drongo artıq başqa nömrədə idi. Otağın pəncərələri çaya baxırdı. Çayın o biri tərəfində qədim Riqanın işıqları sayrışırdı. Drongo çarpayıda əyləşdi. Bir gör neçə illərdir ki, o buralarda olmamışdı. Gəncliyində valideynləri ilə bura gəlməyi çox sevirdi. Yurmala və Sigulda, ötüb keçənlərdən qalan xatirələr. Pribaltika həmişə bir qədər xarici ölkəni xatırladırdı. Burada nəsə bir Avropa çizgiləri var idi. Və bu ümumi ölkə birgə yaşayışının bir neçə onilliklərində belə yox olmamışdı. Onlar adətən mərkəzi mehmanxananda olan Latifədə qalırdılar. Onun gözəlliyi pilləkənlərdən başlayırdı. Bu laf çoxdan olmuşdu. O vaxtdan artıq 25 il keçirdi. İlahi, doğrudan mı bu qədər çox? O buraya ilk dəfə anası ilə 79-cu ildə gəlmişdi. O zaman onun yaşı 20-yə yaxın idi və o anasını dilə tuturdu ki, onu Riqada tək qoyub getsin. Anası onun 3 günlüyə qoyub getdi. Yat şəhərdə, o tamam tək idi. Ona ilə gəlirdi ki, böyük oğlandır. Drongonun ötən illərin həsrətindən az qala ürək partlayırdı. Telefonu götürüb nömrə yığmağa başladı. Xeyli gözləməli oldu. Nəhayət tanış doğma bir səs eşidildi. Ana, deyə o pıçıldadı. Bağışla ki, son iki gündə sənə zəng etməmişəm. Mən bu saat Riqadayam, elə indicə çatmışam. Biz elə sənin zəngini gözləyirdik, anası cavab verdi. Yeri gəlmişkən, bizdə artıq saat gecə 3-dür. Sənin zəngin atanla məni yaman qorxutdu. Bağışla, sadəcə səsini eşitmək istədim. 79-cu ildə məni Riqaya gətirdiyin yadındadır. Burada tək qalmağıma mənə icazə verdin. Yadındadır. Əlbəttə yadımdadır. Ananın yaşı artıq 80-i ötsə də, səsi ilə əvvəlki kimi gənc və hərabətli idi. O hələ də tələbələrə dərs deyir, hətta öz məzunlarının hər birini üzdən və adı ilə xatırlayırdı. Bir halda ki, Riqada sən, mənim tanışlarımın ailəsinə də baş çək, deyə anası xahiş etdi. O qadın sənin yanında olar. Suzanna Silvesterovna Yakovlyanı deyirəm. O, universitetin rektoru idi. Onların 80-ci illərdə Bakıya bizə gəldikləri yadındadırmı? Onlar sənin xatirində olmalıdır. Onun üç nəvəsi də var idi. Hökmən zəng edərəm. Məndə onların telefonu var. O, yəqin ölmüş olar, deyə anası köks ötürdü. Amma sən onun qızına və nəvələrinə baş çəkə bilərsən. Eşidirsənmi? Onlara mənim salamımı çatdır. Çatdıraram. Mənə sağ ol demək istəyirdim. Nəyə görə? Hər şeyə görə. Hər o zaman məni burada tək qoyduğuna görə, həm mənə inandığına görə, ümumiyyətlə, hər şeyə görə.
Sən nə yaman ürəyi yox olmuşsan, anası təəccübləndi. Amma səsindən eşitdiyi sözlərin onun üçün çox xoş olduğu hiss olunurdu. Özündən müğayyət ol. Sən Cili və uşaqları bizə gətirsəydin, çox yaxşı olardı. Biz onlar üçün yaman qəribsəmişik. Gətirərəm, əlbəttə gətirərəm. Atama salam söylə. Onun keyfi halı necədir? Lap yaxşıdır. Sən tez-tez zəng eləsən, bizim əhvalımız daha yaxşı olar. Sağlıqla qalın, deyə Drongo gülümsədi və dəstəyi qoydu. İndi onun keyfi xeyli durulmuşdu. Səhər Lilya Kralini taksi ilə onun yanına gəldi. Onun əynində qadını xeyli cavan göstərən nazik, tünd qırmızı vadalaska, dama-dama yubqa və tünd rəngli gödəkçə var idi. Artıq səhər yeməni də macal tapan Drongo otelin olluğunda onu qarşıladı və əlini öpdü. Qadın kədərlə gülümsədi. Mən özümə qarşı belə nəzakət artıq gözləmirdim. Drongo öz təəssüratlarını səmimiyyətlə etiraf edərək dedi. Siz dözümlü adamsınız, Lilya. Bəlkə sizin tanımış onkoloji mərkəzlərdən birinə gedib əməliyyat üçün şansınız olub olmadığını bilməyə cəhd etməyiniz daha yaxşı olardı. Lilya cavabında, mən artıq Moskvanın kaşirkasından və Londondan bunu öyrənmişəm. Moskvada 10% şans olduğunu deyirlər, amma bunun çox mürəkkəb məsələ olduğunu da bildiriblər. Londonda isə heç bir şans olmadığını hesab edirlər. Təsəlli bir cəhətdir ki, son mərhələ başlayanda mən heç nə hiss etməyəcək və hər şeyi unudacağam. Qərb həkimləri həmişə sözü açıq və birbaşa özə deyirlər. Mən onları başa düşürəm, bəlkə bu bir vicdan işidir. Onda daha bu haqda danışmayaq, deyə Drongo təklif etdi. Gəlin şəhərin mərkəzinə gedək. Siz həm ərinizin, atasının yaşadığı malikanəni mənə göstərərsiniz, həm də əlbəttə, əgər bunu edə bilirsinizsə, Armetlə olan həyatınız barədə daha ətraflı söhbət edərsiniz. Hamısını bacararam. Mən artıq bütün ağrıcılarımı çəkib qurtarmışam. Hərdən varlığımı didib parçalayan belə bir ağrının demək olar ki, fiziki ağrı olduğunu güman edirdim. Heç bir beyin şişi bu cəhənnəm əzabı ilə müqayisə oluna bilməz. Onlar oteldən çıxaraq körpüyə tərəf yönəldilər. Gəlin piyada gedək, Lilya təklif etdi. Ora çox da uzaq deyil. Yaxşı, deyə Drongo razılaşdı. Gəlin söhbətimizə ardıcıllıqla başlayaq. Biz 73-cü ildə tanış olmuşuq, deyə Lilya sözə başladı. Onda mənim 19 yaşım var idi. Onun yaşı isə artıq 24 idi. O zaman onu görəydiniz. Gənc, uşqun, qəşəng idi. Gür, kürən saçları var idi. Bizim qızların hamısı ona vurulmuşdu. Biz onunla mahnı bayramında, Latviyada bu bayramın güzəliyinə həsr olunduğu bir gündə görüşmüşdük. Onda biz nə qədər gənc və sadə lövhümüşük. Mən dərhal ona diqqət yetirdim. Onun öz yoldaşları arasında nüfuz sahibi olduğu aydın görünürdü. Necə oldusa, biz o dəqiqə bir-birimizə meyil elədik. Mən onun evli olduğunu və boşandığını sonradan öyrəndim. Lakin onda bu məni yolumdan saxlamadı. O vaxta kim onun arvadı ikinci dəfərə getmişdi. Bilirsinizmi, mən bu barədə pis bir söz demək istəmirəm, amma kişi tapmaqda səriştəsi olan qadınlar var. Elevizma da belələrindən idi. Onun ikinci əri Ticaret Nazirliyinin əməkdaşıymış. Sonra bu adam hətta nazir müavin oldu. Kişi ondan düz 18 yaş böyük idi. Sonra bu xanım yenə məhsul işçi olan başqa birisini tapdı ki, sonradan o da uğurlu biznesmenə çevrildi. İndi artıq o dördüncü ərdədir. Ancaq yeganə qızı Armatlandır. Bəlkə də bundan bir haqsızlıq var. Drongo'nun mülahizələrinin incəliyinə varmadı. İndi onun qızı Laymanın artıq 34 yaşı var, Lilya dedi. Biz onunla rəfiqə kimi olmuşuq. Aramızda cəmi 16 yaş fərqi var. Layma heç vaxt bizimlə bir yerdə yaşamayıb. Bununla belə biz onunla tez-tez görüşürdük. İndi onun iki qiyamət oğlu var. Böyük oğlu lap Armandın eynidir. Onlarda qonaq olmaq mənim üçün elə xoş olur ki. Artıq 18 yaşı var. Kiçiyi isə 5 yaşındadır. Amma Laymanın anası ilə münasibəti həmişə gərgin olub. Armand daim qızına kömək edirdi. Onun qayğısından qalırdı. Sualıma görə məni bağışlayın. Bəs Armandla sizin niyə uşağınız olmayıb? Bilmirəm. Bizi kimisə həkimə gedib müayinə olmuşduq. O da məndə. Heç bir pozuntu filan yox idi. Məlum məsələdir ki, onda ümumiyyətlə heç bir qüsur ola bilməzdi. Axı onun bir qızı var idi. Mənim də tam sağlam olduğum bəlli idi, amma uşağımız olmadı. Daha doğrusu, mən iki dəfə uşaq saldım. Sonra isə həkimlər mənim doğmağımın mümkünsüz olduğunu dedilər. Bax, görürsünüz, mən sizə yalan dedim. Mənim həyatımda heç də hər şey bulutsuz səma kimi aydın olmayıb. Onlar körpüyə çatdılar. Xəfif külək qalxırdı. Sizə soyuq olmaz ki, deyə Drongo qeyri-ixtiyarı soruşdu və dərhal da sualın yersiz olduğunu anladı. Lilya bu vəziyyətdə hələ də zarafat edə bilirdi. Ümidvaram ki, yox, o dedi. Soyuq dəyməyin mənim üçün artıq elə bir qorxusu yoxdur. Bağışlayın, mən axmaq sual verdim. Yox, eyb etməz, mənə qarşı belə həssas olmağınız mənim üçün çox xoşdur. Beləcə biz evləndik. O isə bir neçə ildən sonra Respublika Komsomolu Mərkəzi Komitəsinin katibi oldu. Yerə gəlmişkən, o zamanki Latış Komsomolunun Plavidi, Medini, Rexmanis kimi bütün rəhbərləri bizim toyumuzda oldular. Onlar bizim hamımız gələcəyə inanırdıq. Hər şey bizə əla görünürdü. Yəqin bu illər təkcə Armatla bizim üçün deyil, eləcə də bizim bütün xalqımız üçün ən gözəl illər olub. Hərçənd ki, indi tamam başqa şeylər danışırlar. 85-ci ildə biz İsveçə yola düşdük. O, Vinyaş Torg Import xətti ilə təyinat almışdı.
Sonra Finlandiya'da işlədi. Bütün bu müddətdə yenidən Latviyaya qayıtmağa can atırdı. Deyirdi ki, onun əsil yeri buradır. Onun geri çağırsalar deyə məktub yazırdı. Qarbaçovun qızın tərəfdarı idi, yenidən qurmaya çox inanırdı. Sonra isə ümitsizlik, ağır məyusluq dövrü başlandı. Nəhayət 91-ci ilin əvvəlində biz geriyə, Riqaya qaytardılar. Armanda mərkəz aparatda böyük vəzifələr təklif olunurdu, lakin o bundan imtina etdi. Vinyaştorkun Latış bölməsinin partiya komitəsində katib işlədi. Sonra isə 91-ci ilin avqustu başlandı. Onda nələr verdiği yadınızdadır mı? Onun böyük çətinlikləri oldu. Az qaldı ki, onu həbs etsinlər. Armand həmişə təmiz, vicdanlı adam olub. O, hər şeyi açıq-açığına danışardı. Heç nədən qorxan deyildi. O, bir müddətdən sonra öz firmasını yaratdı və bizneslə məşğul olmağa başladı. Əvvəllər, xüsusən də 92-ci ilin əvvəlində çətin dövr idi. Sonra biraz vəziyyət yüngülləşdi. Armand yaman çox işləyirdi və biz onun hər şeyin öhdəsindən gələ biləcəyini düşünürdük. Amma birdən bu intihar hadisəsi baş verdi. İndiyəcən də bunun necə baş verdiyini ağlıma sığışdıra bilmirəm. Lili hekayətini bitirdi. Onlar körpünü keçərək Latış nişançıları abidəsinin önündəki meydana gəlib çıxdılar. Lili abidəni göstərərək, bizim bütün həyatımız budur. Bir tərəfdən bu onların əvvəlki ölkələrinə olan sədaqətlərinin timsalıdır. Digər tərəfdən İşğal Muzeyi adlanan keçmiş muzeyləridir. Gülünçdür, deyilmi? Sən demə biz Armatla işğal dövründə yaşayırmışıq və bizim bütün həyatımız da işğal dövrünə düşüb. Biz tarixin dəyişilmələr dövrünü yaşayırıq, deyə Drongo qüssə ilə qeyd etdi. Ərinizin firması böyük idi. Yox, onlar bizim tikinti sənayesinin invertisiyaları ilə məşğul olurdular. 40-a dəy adamın çalışdığı kiçik bir firma idi. Onun katibinin adı nə idi? Onu ölü halda aşkar edən həmin qadın köməkçisini deyirəm. Ingrida Peterson. İndi o Yurmalda yaşayır. Daha dəqiq desək, Slokada, Lüteran kilsəsi yaxınlığında. Onun evini tapmaq asandır. Paralel küçədəki 88-ci evdir. Mən sizə bir qədər xoşa gəlməz suallar verməyə məcburam. Bəs sizin qəlbinizə toxunmaz ki? Əlbəttə yox. Əgər bu iş üçün gərəkdirsə, mənim üçün nə xoşa gəlməz sual. Sizin əriniz bu qadınla tas evində görüş təyin etmişdi. Onun neçə yaşı var idi? Bəlkə onların arasında məhrəm münasibətlər olub. Belə bir ehtimal istisna edə bilirikmi? Heç şübhəsiz, deyə Lilya azıcıq gülümsündü. Onun üzgün cöhrəsindəki təbəssümü sezmək çox xoş idi. Əlbəttə ki, yox. Artıq onda bu qadının yaşı 40-ı çoxdan ötmüşdü. Hesab edirsiniz ki, bu yaşda intim münasibətlərdə olmaq mümkün deyil, deyə Drongo təəccübləndi. Qadın bir daha da gülümsündü. Bilirsinizmi, əgər mən belə deyirəmcə, deməli doğrudan da axmağam. Bağışlayın, əlbəttə mümkündür, amma onunla yox, bu əsla mümkün deyildi. Ərinizin ölümündən sonra onunla qızın puldan parasından bir şey çatmışdı mı? Yox, mən bilən ona heç də çatmayıb. O, artıq həddi buluğa çatmışdı. Bütün əmlak isə ərimin adına idi. Sonra da mənim adıma keçdi. Hətta qızın babasının mənzili də. Mən əlbəttə ki, onlara da pul ayırdım. Onlara Armandın iki maşını da verdim. İndi isə mənzilin pulunun yarısını vermişəm. Niyə soruşursunuz ki? Ərinizin qətlinin, əgər bu doğrudan da qətil idisə, kimin üçün sərfəli ola biləcəyini aydınlaşdırmaq lazımdır, deyə Drongo qaşqabaqlı halda bildirdi. Lili qətiyyətlə dedi. Ancaq bu onun qızının işi deyil. Layma atasını hədsiz çox istəyirdi. Bəs anası necə? Lilya bir an sustuqdan sonra davam etdi. Mən bu haqda düşünmüşəm, əlbəttə. Vizma azğın və isterik bir adamdır, amma qətilə heç bir zaman qərar verməzdi. Xüsusən də ona görə ki, o bundan heç nə əldə etmirdi. Heç edə də bilməzdi. Siz onun müavininin bütün çətinliklərin öhdəsindən uğurla gəldiyini dediniz. İndi hardadır, onun adı nədir? O gözəl insandır, bütün pulları da mənə vicdanla verdi. Onun adı Ind Piesisidir. O elə indi kiçik bir firmaya rəhbərlik edir. Doğrusu onlar başqa yerə köçüblər. Onunla görüşmək olarmı? Əlbəttə. Mənə onun ünvanını verin. O birilərinin də ünvanını versəniz, yaxşı olar. Ingrida Peterson, Nikolay Ryabovun, bir də Armandın keçmiş arvadının ünvanlarını. Lazım deyil, Dilya gözlənilmədən xahiş etdi. Mən sizin onunla görüşməyinizi heç istəməzdim. Nə üçün? Özüm də bilmirəm, onun mənim həyatımın son günləri necə yaşadığımı bilməsini istəmirəm. Bu mənim üçün yaxşı deyil, heç yaxşı deyil. Həm də o bütün bunları laymaya danışa bilər və əgər o yenidən mənim sorulsuamın barədə xəbər tutsa, mənim üçün çox ağır olar. Layma sizin bütün bu müddətdə qatilə axtardığınızı bilirmi? Bilir və əvvəllər o mənimlə razılaşırdı. Lakin ekshumasiyadan sonra... Görürsünüz mü, mənim bunu əsl etməyəcəyimi güman edirdi. Onda o məndən biraz incimişdi də. Özü də mənə elə gəlir ki, o vaxtdan məni biraz ağılsız hesab edir. Hərçənd onun uşaqlarını görməyimə icazə verir. Bəlkə mən həqiqətən ağlımı itirmişəm. Necə düşünürsünüz? Drongo qaşqabağını tökərək, bilmirəm, deyə mızıldandı.
Ümumiyyətlə başa düşə bilmirəm ki, bu həyatda kimi ağılsız adlandırmaq olar. Amma mənim bir sualım var. Təhqiqatı kim aparıb? Bəlkə siz mənə həmin müstəntiqin adını verəsiz. Ivars Briggs deyə Liliyə cavab verdi. Amma yaxşısı budur ki, onunla da görüşməyəsiz. İlahi, nə olub axı? Bəlkə heç kimdən heç nə soruşmasam daha yaxşı olar. İndi Briggs hakim partiyadan olan parlament deputatıdır. Deyə Liliyə aydınlıq gətirdi. 90-cı illərdə o əvvəlcə müstəntiq idi, sonra prokuror oldu, indi isə parlament deputatıdır. Onun Avropa parlamentinə seçiləcəyi haqda da söz gəzir. Briggs mənim adımı eşitmək belə istəməz. Mən onun o qədər şikayətlər yazmışam ki, Armandın işi barədə eşidən kimi cin atına minir. Aydındır, Drongo məyəs oldu, dedi. Amma hər halda bu deputat mənə lazım olacaq. Başlanğın sizə, gəlin gedək bir həmin evə baxaq. Yoxsa oraya yenidən getmək üçün sizin üçün ağır olar? Liliyə qətiyyətlə dedi. Mən orada 1000 dəfələrli olmuşam. Əlbəttə gedək. Üçüncü fəsil. Ev çox da böyük olmayan bir dalanda yerləşirdi. Şəhərin bu hissəsində çox rast gəlinən adi, 3 mərtəbəli evlərdən biri idi. Bütün şəhər boyu uzanıb gedən Valino küçəsi bu dalana perpendikulyar olmaqla ondan keçirdi. Onlar qədim tökmə qapını açaraq içəri keçdilər. Konserjin kiçik köşkü burada yerləşirdi. O kənar adamları görcə yerləşdiyi yerdən qalxdı və qonaqlar latırça salamladı. Sveki, bu salamlaşmaya bələd olan Drongona rusça cavab verdi. Sizə kim lazımdır, deyə konserj artıq rusça soruşdu. Onun danışığından güclü latış ləhcəsi vardı, amma rusça da bilirdi. Drongo Liliyə tərəf baxdı. O irəli geriyərək latışla danışmağa başladı. Qoca növbəçi onu tanıdı. Hətta deyəsən o buna sevindi və başı ilə pilləkənlərə işarət etdi. Onlar yaraşıqlı mərmər pillələrlə 2-ci mərtəbəyə qalxdılar. 30-cu illərdə bu malikanə Alman baronlarının mülkü olub, deyə Liliyə izah etdi. Hələ bizim bəxtimiz gətirib ki, indi bu baronların törəmələri ortalığa çıxmayıblar. Mənim qonşumdan tanımış aktrisadan içərisində az qala 40 il ömür sürdüyü evini ona görə tutub aldılar ki, 40-cı ilə qədər bu ev başqa bir ailəyə mənsub imiş. Bu mənzilin ona verilməsində onun bir suçu yox idi axı. 2-ci mərtəbədə 3 mənzil yerləşirdi. Lili ayaq saxladı və sağ tərəfdəki bağlı qapıya baxdı. Bax buradır. Qapının arxasından inşaatçıların uca səsləri eşidildi. Liliya dalğın halda elə vaxtı kimidir. Elə bil, hər şey fırlanıb geri qayıdır. Təkcə inşaatçılar indi başqalardır. Birdən soldakı mənzilin qapısı açıldı və oradan itinin xaltasından yapışmış 40 yaşlarında uca boylu bir kişi çıxdı. O kənar adamları görüb, əzəblə salam verdi və pillələrlə aşağı inməyə başladı. Lakin birdən geri dönüb, Liliya, bu sizsiz? Deyə heyrətlə soruşdu. Hə, deyə Liliya cavab verdi. Salam Emil. Sizin burada nə işiniz var? O xaltadakı itini zorla saxlamışdı. Onun təmiz qırxılmış al yanaqlı uzunsov üzü, nazik dodaqları var idi. Əynindəki açıq rəngli makintoş və bej rəngli şalvar ona çox yaraşırdı. Üzdən ona 45 yaş vermək olardı. Eşitdiyimə görə, deyə Emil sözünə davam etdi. Siz bu mənzili artıq çoxdan satmısınız. Doğrudur, 3 ay əvvəl satmışam. Sizin işləriniz necədir? Sağ olun, hər şey qaydasındadır. Siz burada kimin yaşayacağını bilmirsiniz? Yox, mən mənzili agentlik vasitəsilə satmışam. Heyf, mən isə bu adamın yeni ev sahibi olduğunu düşündüm, deyə Emil xaltanı tutan əli ilə Drongoya işarət etdi. Yox, o mənim yanıma qonaq gəlib. Aydındır, üzr istəyirəm. İt aşağı can ataraq yiyəsini arxasınca dartıb apardı. Emil üzü aşağı yürüdü. Liyon arxasınca baxaraq, yaxşı adamdır. Onun atası ilə Armandın atası dost olublar. İkisi də həkim idi. Liliya qapını bərkdən döydü. Zəng işləmirdi. Onların yolunu gözləyirmişlər kimi qapını dərhal açdılar. Astanada mavi rəngli firma iş geyimində olan uca boylu bir fəhlə göründü. Liliyonu latış dilində bir neçə söz dedi və o kənara çəkilərək qonaqları mənzilə buraxdı. Drongo Liliyanın arxasınca içəri daxil oldu. Qadının həyəcan içində olduğunu görərək onu bura gətirdiyi üçün artıq peşman olmağa başlamışdı. Onlar otaqların birinə girdilər. Buradakı üzlü töhfələrlə gözəl bəzədilmiş olan iri buxarı Drongonun diqqətini özünə çəkdi. Fəhlələrdən biri deyəsən gələnlərin əvvəlki sahibləri olduğunu güman edib dedi. Biz ona əl vurmarıq. Drongo Liliya ilə birlikdə buxarın arxa divarının çıxdığı küncdəki otağa keçdi. Bax burada, çıraqlar üçün qarmaq var idi. O zaman o boş idi, deyə Liliya əli ilə göstərdi. Birdən o səndələyən kim oldu, amma Drongo onu tuta bildi. Bu isə həmin o pəncərədir. Qadın açıq pəncərəni göstərib dedi. Drongo pəncərəyə yaxınlaşaraq aşağı boylandı. 2-ci mərtəbə təxminən 7 metr hündürlükdə yerləşirdi. Həyətdən buraya dırmaşmaq praktik olaraq mümkün deyildi. Üstəlik qonşuluqdakı 2 evin eyvanı da həyətə tərəf çıxırdı. Qonşular kənar adamı görə bilərdilər. Drongo Liliyanın rənginin qaçdığını sezərək geri döndü. Qadının halının pis olduğu aydın hiss olunurdu.
Lakin Drongo bu uğursuz zaponkanın düşdüyü həmin o yerə baxmadan gedə bilməzdi. Drongo yenidən aşağı əyildi. Artıq burada mərmərdən olan yeni pəncərə altığı və yeni pəncərə qoyulmuşdu. Artıq bir daha əyilərək Lilianın yanına çağırdı. Qadının halının pis olduğunu görürdü, amma gəlişinin məntiqi sonluğa çatdırmalı idi. O zaponkanın hara düşdüyünü göstərin, deyə Drongo xahiş etdi. Qadın pəncərəyə yaxınlaşdı, acı əyilərək divardakı yeri göstərdi. Drongo birdən Lilianın biraz əyildiyini gördü. O sanki özünü buradan atmaqla həyatına son qoymağı gətirəmişdi. Və Drongo cəld onu arxadan tutdu. Ehtiyatlı olun, deyə o tərəsik dilləndi və qadını üsulluca otağın içərisinə apardı. Üstünüzü bulaşdırarsınız. Sonra divarı gözdən keçirdi. Onun fikrincə zaponka bu oyuğa düşə bilməzdi. O aşağıdan döşəmədən sıçramalı idi ki, bu tərəfə uça bilsin. Yuxarıda isə heç vezlə buraya düşə bilməzdi. Əksinə, sadəcə olaraq aşağıya, həyətə düşməli idi. Drongo qadının əlindən möhkəm yapışıb dedi. Gəlin gedək, mən artıq lazımı şeylərə baxdım. Drongo qadını demək olar ki, çəkə-çəkə aparırdı. Lilia bayırda bir qədər özünə gəldi. Bu işin belə ağır olacağı heç ağlıma gəlməzdi, deyə o etiraf etdi. Evə gedin. Və dincəlin, mən isə yurmalıya gedəcəyim. Ingrida Petersonu görüb onunla danışmaq istəyirəm. Lilia üzgün halda, siz onu mənsiz tapa bilməzsiniz. Onun tamam üzülərək taqətdən düşdüyü hiss olunurdu. Drongo təs bir inadla, bu dəqiqə bir taksi tuturuq və mən sizi evə aparıram. Və əgər siz mənə qulaq asmaq istəməsəz, onda mən ilə bugün çıxıb gedəcəm. Bu təhdid deyil. Mən buraya gəlmişəm ki, sizə kömək edim. Sizi narahat etməyə gəlməmişəm. Siz mənə alıyırsınız. Hə, deyə Lilia güclə cavab verdi. Gedək. Doğrudan da mən dincəlməli və dərman qəbul etməliyəm. Drongonun yaşadığı yerə Brivibas apardı. Mənzilə qalxmasına kömək etdi. Lilia evin gələcəyindən ayaq saxladı. İnadla başını silkələyərək dedi. Sizi aldatmaq istəmirəm. Bu düzgün olmaz. O ölümündən bir gün əvvəl məyus haldaydı. Mənim bütün suallarıma qırıq-qırıq cavab verirdi. Mən nə isə qeyri-adi bir şeyin baş verəcəyini hiss etməli idim. Onun bəlkə də nəsə bu fikrə düşdüyünü anlamalı idim. Lilia ah çəkdi. Amma mən əvvəlki dəyə onun intihar etməsinə inanmıram. Və bir də o pilləkən meytaçasında ayaq saxlayaraq Drongoya nəzər yetirdi. Ola bilsin ki, bu ən vacib şeydir. Hər sad mən buna əmin deyiləm. İnpiyasız sonradan mənə danışmışdı ki, Armand intihardan bir gün qabaq kiminsə üstünə bərk qışqırıb. Bu axşam onun işdən getməsindən əvvəl olubmuş. Kimisə ona zəng eləmiş və o qışqıra-qışqıra danışmağa başlayıbmış. Bu zaman o, hansısa ola bilsin ki, kredit kartları bailəsində söyləyibmiş. Piyasız söhbətin banka olan borç barədə gedə biləcəyini zənn edir. Mən buna müstəntiq Breşkə danışdım və o həmin axşam həmin müsibətli gündən bir gün əvvəl Armanda kimin zəng etdiyini yoxladı. Zəngin avtomat telefondan olunduğu məlum oldu. Onda hələ heç kimdə mobil telefon yox idi. Breakşdə söhbətin bank tərəfindən işlənib hazırlanmış kredit kartları barədə gedə bilməsini zənn edirdi. Lakin Armand mənə belə bir şey barədə heç nə deməmişdi. Ertəsi günün səhəri isə o atasının mənzilinə yollandı. Orada nə baş verdiyini mən bilirəm. Amma mənim yanımdaca o Ingridaya zəng elədi və məktubu ona gətirməyə kifayət qədər sakitcə ondan xahiş etdi. O da onu təhlükə gözləyirdisə, onda nə üçün o katibini oraya çağırırdı? Yoxsa həmin səhər Armand qatili ilə görüşmək istəyirmiş. Bəs onda bu əclaf harada itib batıb? O necə evə girib oradan itə bilərdi? Buxarlandı? Pəncərədən çıxıb qaçmanın mümkün olmadığını deyirlər. Həyətdə yaşayan qonşular onu görərdilər. Həm də bura çox hündürdür. Sonra mən bizim sonuncu günümüzü xatırladım. Armand heç olmayan kimi sakit idi, heç özünə bənzəmirdi. Mən bu haqda heç kimə demədim ki, müstəntiqin ehtimalını təsdiq etməyim. Yoxsa onlar mənim tamam dəli sayardılar. Axərimin belə bir halı da onların fərziyyəsi üçün əsas ola bilərdi. Amma onun özünə qəsd etməliyini mən dəqiq bilirəm. Heç vaxt buna inanan deyiləm. Hətta o axirətdə bunu özü mənə demiş olsa belə. Drongo məyus halda başını tərpətdi. Lilianın mərhum ərinin bəslədiyi səmimiyyətə ehtiramı layiq idi. Onlar növbəti mərtəbəyə qalxdılar. Drongo qadının öz açarı ilə qapını açmasını gözlədi. Bağışlayın, Liliana tərəf döndü. Mənim evim çox səliqəsizdir. O son nəfəsinə cən qadın olaraq qalırdı. Axşam sizə zəng edərəm, deyə Drongo onunla vidalaşıb getdi. O küçəyə çıxaraq yenidən taksi tutdu. Yurmalaya getmək üçün vağzala yola düşdü. Elektrik qatarı stansiyasının adlarını hələ xatirində saxlaya bilməmişdi. Hər bir stansiyanın öz əfsanəvisi, öz sanatoriyaları, öz istirahət güşələri var idi. Drongo bilet alaraq perrona getdi. Orada həmişəki canlanma hökm sürürdü. Drongo gördü ki, sərnişinlər əsasən orta yaşlı və ahıllardan ibarətdir. Gənclər həmişəkindən xeyli az gözə dəyirdi. Latviyanın Avropa İttifaqına daxil olmasından sonra burada həyat səviyyəsi biraz aşağı düşmüş və gənclər eləs əvvəllərdə olduğu kimi adi Şengen vizaları olmadan da gedə bildikləri Avropa ölkələrinə səpələnmişdilər. Elektrik qatarında
sakitlik idi. Sərnişinlər astadan söhbət edirdilər. Drongo pəncərənin yanında eləşib sürətlə görünüb bitən evlərə baxırdı. O divardakı yarığı və ora düşən zaponkanı xatırladı. O yalnız iti bıçaq altında oraya düşə bilərdi. Onda belə çıxır ki, həlak olmuş Armand kralının asılmazdan qabaq döşəmədə uzalıbmış. Nə üçün? Səbəb çox ola bilərdi. Ola bilər ki, onun zaponkası düşmüş və o bunu axtarmaq istəmişdi. Sonra isə zaponkanın əlindən çıxıb yarığa düşmüş. Yox, belə deyildi. Zaponkanın belə uçması üçün əl dartılmalıdır. Yoxsa paltarının qolunu özü dartmışdı. Lənət şeytanı, bu işin üstündən bir gör neçə il ötüb. Əgər o zaman müstəntiq və polis zabitləri hadisə yerini daha diqqətlə nəzərdən keçirsəydilər... Yox, bu səfihlikdir. Pəncərə bağlı olub və onun yanındakı divarda zaponkanın ola biləcəyini heç kim güman edə bilməzdi. Drongo dönüb geri baxdı. BMD eksperti işlədiyi erkən gənclik dövründən onda qalan bir vərdişlə o arxasındakıları yoxlamağa adət etmişdi. Elə bu dəfə də ona elə gəldi ki, indi küncdə oturub pəncərədən bayıra baxan 50 yaşlarında olan bu yapışıqsız adam o vağzalın perronunda görmüşdü. Yox, bu adam pəncərədən baxmırdı. Açıq aşkar gərginlik keçirirdi və düz Drongo tərəfə baxırdı. Bu artıq maraq doğururdu. Əgər bu bir adi qarətçidirsə, onda elektrik qatarında damlar həddən artıq çoxdur. Yox, əgər quyruqdursa, onda hardan peyda olur? Və nə üçün onu izləmək fikrinə düşüb? Bəlkə onları Lilya Kralinin evinə gələn zaman görən olub. Onda belə çıxır ki, onun mənzili nəzarət altındadır. Elə bircə latış xüsusi xidmət orqanları ilə çəkir-çevir çatışmırdı. Deyə Drongo artmaqda olan gezlə düşündü. O şübhələrini yoxlamaqdan ötürü elektrik qatarından tez çıxmağa qəsd etdi. Qalxaraq qonşu vaqonu atladı. Həmin adam yanında yox idi. Drongo özünün ifrat dərəcədə hər şeydən şübhələndiyi barədə düşündü. Bununla belə elə eləşdi ki, arxasınca daxil olanları görə bilsin. Naməlum adam yarım dəqiqədən sonra peyda oldu. Xüsusi xidmət əməkdaşı üçün bu çox tez idi. Amma adi müşahidəçi üçün bundan oyana ola bilməzdi. Drongo üz gözünü turşutdu. Naməlum adam onu görərək özünü itirdi və qeyri-adi bir müşahidəçinin edəcəyi bir işi tam əksinə etdi. Yəni, yanından bitib keçmək əvəzinə məhz vaqonun girəcəyini seçərək burada əyləşməyə qərar aldı. Drongonun peşəkar olmadığını anladı. Ondan tez düşmək və ondan aralanmaq gərəkdir. Bəlkə mən həlak olmuş Armandı lazımınca dəyərləndirməmişəm, deyə Drongo düşündü. O komsomolun emki katibi olub, xaricdə işləyib. Bəlkə kimsə onun bununla bağlardan götürmək istəyib. Yox, bunu oxşamır. 70-ci illərdə latış komsomolunda hansı məxfi işlə ola bilərdi? Kralin İşveçdə işləyərkən xəbəri olduğu hansı məxfi materiallar onun öldürülmək məsinin motivini təşkil edə bilərdi. Amma hər halda firmanın Latviyadakı fəaliyyətini daha dərindən öyrənməyə ehtiyac olacaq. O düşəcəyi stansiyanı ötürdü və o birisində düşərək müşahidəcəsindən asanlıqla aralandı. Sonra Liliyaya zəng etdi. Qadın dərhal cavab vermədi. Elə bil ki, zəhləri sayırdı. Yalnız 8-ci zəhdə dəstəyi qaldırdı. Sizi dinləyirəm. Liliya, deyin görün, məni dəvət etmək istədiyinizi kiməsə demisiniz? Bəlkə kimisə məsləhət etmisiniz? Əlbəttə, öz qohumlarıma məsləhət düşmüşəm. Bacım da, bacım oğlu da bu barədə bilir. Yox, mən onları demirəm. Bəlkə siz bu barədə hansısa kənar şəxslə danışmısınız. Sizin dostunuz Edgar Veydimanis ilə onun anasının bacısı, bunları bilirəm, mən yerli sakinləri nəzərdə tuturam. Xatirimdə deyil, amma bu bir sir deyil. Mən həmişə Armandın intihar etməsinə inanmadığımı demişəm. Demişəm və razmışam. Niyə soruşursunuz ki? Sadəcə dəqiqləşdirmək istəyirdim. Sağ olun, mən sizə yenə zəng edəcəm. O telefonu bağladı və X-istiqamətdə hərəkət edən elektrik qatarına mindi. Növbəti stansiyada düşüb ona lazım olan lüteran kilsəsini taparaq, Petersonlar ailəsinin yaşadığı evə yollandı. Bu bina buralar üçün adi olan kiçik iki mərtəbəli evlərdən biri idi. Drongo evin nömrəsini yoxlayıb, Lilian ona verdiyi nömrə ilə uyğun gəldiyinə əmin olandan sonra zəngi çaldı. Qapını 70 yaşlarında olan kök bir qadın açdı. Onun al rəngli gülümsər çöhrəsi, az qala görünməyən qaşları, qalın dodaqları və iri burnu var idi. Bu şübhəsiz, Ingrida Peterson deyil, deyə Drongo düşündü və nəzakətlə salam verdi. Qadın ona latışca cavab verdi. Drongo, bağışlayın, deyə mızıldandı. Mən latış dilini bilmirəm. Siz kimi istəyirsiniz, deyə ev sahibəsi rusca soruşdu. Mənə Ingrida lazımdır, deyə Drongo izah etdi. Xanım Ingrida Peterson. Ev sahibəsi baş əydi və Ingridanı çağırdı. İçəridən cavan bir qadın çıxdı. Drongo təəccübünü zorla gizlədə bildi. Bu qadın anasının eyni idi, ancaq onun 45 ya 50 yaşı olardı. Eyni cür doluğun al yanaqları, görünməyən qaşları və qalın dodaqları var idi. Qadın ona yaxın gəldi. Hər vaxtınız xeyir, deyə Drongo nəzakətlə salamladı. Salam, qadın rus dilində anasından qat-qat yaxşı danışırdı. Ingrida Peterson, sizsiz? Bəli, deyə o təsdiq etdi. Bəs siz kimsiniz? Mən Lilya Kralini göndərib. Aydındır. Qadın kənara çəkilərək qonağı içəri buraxdı. İçəri isti və rahat idi. Onlar masa arxasında əyləşdilər. Sizə nə lazımdır, deyə qadın soruşdu. Nə üçün gəlmisiniz?
Siz onun həlik olmuş əriylə bir yerdə işləmişsiniz, deyə Dronqo xatırlatdı. Bəli, İngridə qaşqabaqlı halda təsdiqlədi. 11 il bundan əvvəl. Mən onda lap gənc idim. Onun ölmüş vəziyyətdə tapan siz olmuşuz, eləmi? Doğrudur, o evdən mənə zəng edib məktubu onun atasının mənzilinə gətirməyə xahiş etmişdi. Biz ərimlə qonşu küçədə yaşayırdıq. Mən də məktubu ona gətirdim. Onun maşını evin yanında dayanmışdı. Mən içəri girdim. Konsiyerj məni üzdən tanıyırdı. İkinci mərtəbəyə qalxıb zəngi çaldım. Sonra qapını döydüm. Sonra yenidən zəngi çaldım və qapını döydüm. Onda hələ mobil telefonlar yox idi. Ona görə mən aşağı düşdüm və konsiyerjin yanındakı şəhər telefonu ilə onun mənzilinə zəng etdim. O yenə cavab vermədi. Biz konsiyerjlə bir neçə dəfə zəng etdik. Sonra isə birlikdə yuxarı qalxdı və konsiyerj qapını açdı. Əvvəl biz heç nə görmədik. Amma sonra Armandı künc tərəfdəki otaqda tapdıq. Bu dəhşəli idi, amma biz heç nəyə toxunmadıq. Dərhal polis çağırdıq. Aydındır, Dronqo dedi və Servantdakı fotoşəkilə nəzər saldı. Şəkildə gənc bir kişinin yanında sevimli, cazibədar qadın əks olunmuşdu. Dronqo nəzərlərini İngridaya çevirdi. Doğrudanmı bu onun özüdür? Gör bir necə dəyişib. Zaman adamlara görünə toy tutur. Gözəl, gənc bir qadın şişman kar varvadına çevrilib. Yaman dəhşətli idi, deyə İngrida təkrar etdi. Sonra məni dəfələrlə polisə çağırdılar, elə prokurorluğa da. Mən düz 2 il daim eyni şeyi danışırdım. Sonra isə Lilya şikayət verdi və məni yenidən çağırdılar. Onun şikayəti məndən deyildi, amma məni daim istintaq edirdilər. Elə o vaxtdan da ərimlə buraya, valideynlərimizin yanına köçməyə məcbur olduq. Siz Armand Kralin ilə çox işləmişsiniz? Bəli, çox. Demək olar ki, 2 il. O çox yaxşı adam idi. Siz onun firmasına aid olan maliyyə iradlarının əks olunduğu məktubu gətirmişdiniz? Bəli, onlar bizim borclarımızı vaxtından əvvəl ödəməmizi istəyirdilər. Onda bankın böyük çətinlikləri var idi. O, məktub barəsində bilirdi. Əlbəttə bilirdi. Biz onu axşam almışdıq, amma mən telefonda bunu oxumuşdum. O isə bunu ofisdə saxlamamağı tapşırdı. Dedi ki, özüm evə gətirim və sabah ona çatdırım. Mən onu dərhal banka getmək istədiyini güman etdim. Necə hesab edirsiniz? O, buna görə intihar etmək qərarına gələ bilərdi. Amma bilmirəm, amma polis bunun intihar olduğunu deyir. Yox, polis yox. Siz necə hesab edirsiniz? Bilmirəm, deyə İngrid özünü itirdi. Bizdə hamı danışırdı ki, Kravili bu hərəkəti də bilməzdi. Amma mən özüm hər şeyi gördüm. Evdə də bizdən başqa heç kim yox idi. Bəs siz şübhəli bir şey görmədiniz? Yox, heç nə. Amma bizə inanmırdı. O indiyəcən ərinin öldüyünün qənaətindədir. Aydındır, Armand Kravili öləndən sonra firmanın başçısı onun müavini oldu, elədirmi? Doğrudur, bizim üçün çox ağır idi, amma piyesiz çox çalışdı, əlləsi vuruşdu, o firmanı qoruyub saxlaya bildi. Siz Armandın katibidiniz və onun başqalarından daha yaxşı tanımalıydınız. Onun düşmənləri var idi. Düşmənləri yox idi, amma istəməyən adamlar isə var idi. Belələri çox idi, axı həmişə düşündüyünü dilə gətirən adam idi. Bu isə çoxları üçün xoş deyildi. Hamı bizim işğal altında olmamızdan yazan zaman Armand çıxış edərək onun belə olmadığını deyirdi. Hamı Sovet hakimiyyətini söyən zaman o pis şeylərlə yanaşı yaxşı şeylərin daz olmadığını deyirdi. Yəqin bunda həqiqət var, deyə Dronqo qeyd etdi. İngrid əminliklə o zaman belə şeylər demək olmazdı. Elə indi də olmuş. Bu düşmənçilik deyil, bu daha çox siyasi baxışlarının uyğunsuzluğudur. Bəs başqa düşmənləri necə? Bəlkə siz daha kimdirsə borclu idiniz və ya borclu olanlar var idi. Belə düşmənlər olmayıb, İngrid qətiyyətlə dedi. Siz onun yazdığı məktubu görmüşdünüz? Bəli, masanın üstündə idi, mən onu oxumuşdum. Orada nə yazılmışdı? Çox təəssüflər olsun. İndi də mənim yadımdadır. Onun öz xətti idi. Əlbəttə, onlar məktubu ekspertiziyaya göndərmişdilər. Bu onun xətti idi. Bu sözlər səhifənin arasında yazılmışdı. Yuxarı tərəfdə, ortada yoxsa şahsında, arasında? Yuxarı tərəfdə, lap yuxarıda. Onun çox yaxşı xətti var idi. Mən o dəqiqə tanıdım. Dronqo dəqiqləşdirdi. Cümlə böyük bir səhifənin lap yuxarısında yazılmışdı. Bəli, o yazmışdı ki, çox təəssüflər olsun və nöqtə qoymuşdu. Mən özüm bunu görmüşdüm. Siz onun yazı üslubunu bilməliydiniz. Adətən o məktubları necə yazırdı? Lap yuxarıdan başlayırdı, yoxsa bir qədər yer buraxırdı? Lap yuxarıdan, deyə İngrid cavab verdi. Siz həmin məktubu görmüşsünüz. Yadınıza salın. Bəlkə o daha nəyisə əlavə etmək istəyibmiş. Bəlkə o böyük bir məktub yazmaq fikrində imiş. Orada nöqtə var idi. Nöqtəni yaddan çıxarın. Deyin görün, belə bir şey ola bilərdi. Bəli, amma o başqa bir şey yazmamışdı. Dronqo bir qədər kinayə ilə latışların tərs və möhkəm xalq olmaları haqqında düşündü. Onlar ancaq faktlara inanır və heç bir güman yeri qoymaq istəmirdilər. Bəlkə belə yaxşıdır. Axı onun özü də həqiqəti zərurətsiz çoxaltma, deyən Okkam prinsipinə inanırdı. Onun kənar əlaqələri ola bilərdi. Necə yəni kənar?
Ingrid onu başa düşmədi. Onun məşuqəsi ola bilərdi. Ingrid təşvişlərini yelləyərək, yox, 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 heç vaxt. O arvadını elə çox sevirdi ki, bilirsiniz, o qadınların çox xoşuna gəlirdi, amma heç vaxt öz Liliyasına xəyanət eləməmişdi. Yox, belə bir şey ola bilməzdi. Hər şey aydındır. Onun maşını hansından idi, xatırlamırsınız? Əlbəttə xatırlayıram. İki maşını var idi, Mercedes və Renault. Amma bu maşınlar Liliyada deyil. O bu maşınları Armanın qızı Laymaya verdi. Siz Layma ilə tanış idiniz? O atasının yanına gəlirdi. Bir dəfə gəlmişdi. Nə isə istəyi var idi. Mən onların söhbətlərini eşitmişəm. O qızın istəyini yenə yetirdi. Bilmirəm, amma Layma çox razı getdi. Daha bir sual. Siz ikinci mərtəbəyə Rəyabovla birgə çıxmışsınız. Onun ayağında protez var idi, eləmi? Axı, ona pillələri çıxmaq çətin olmadı mı? Cəhd çıxmadı, deyə Ingrid razılaşdı. Lapastas da qalxırdı. Bəs Rəyabovun özü sizin keçmiş şefinizi öldürə bilərdi? Yox, o tamam qoca idi. Yox, yox, o Armandla bacara bilməzdi. Belə bir şey mümkün deyildi. Dronqo bir daha qadının cavanlıq şəklinə nəzər salaraq, aydındır, dedi. Doğrudan mı onun özü son illər ərzində çox dəyişmişdi? Yoxsa biz özümüz bu dəyişiklikləri görməkdən uzaqıq? Çox sağ olun, Ingrida. Dronqo ayağa qalxdı. Sizi narahat etdiyim üçün bağışlayın. Qadın ehmalca köks ötürərək, eyb etməz, eşitmişəm ki, dili ağır xəstədir. Mənim ona heyfim gəlir. Onlar bir-birini çox sevirdilər. Liliya onun intihar etməsinə heç vaxt inanmayıb. Dronqo evdən çıxıb stansiyaya qayıtdı. Onun müşahidəçisi hər yerdə görünmürdü. O, Riqaya gedən elektrik qatarına mindi və demək olar ki, bütün yolu vaqondan vaqona keçdi. Hətta aralıq stansiyaların birindən düşərək elektrik qatarını dəyişdi də, hər şey qaydasındaydı. Heç yerdə müşahidəçi filan yox idi. Qocalıram, deyə Ingridanın gənclik portretini kədərlə xatırlayan Dronqo düşündü. Yəqin gözümə görünüb. Qarşıda onu nələr gözlədiyini isə o heç ağlına belə gətirə bilməzdi. 4-cü fəsil. Dronqo oteldə nahar edəndən sonra Int PS ilə görüşə getməyə qət etdi. Artıq saat 5-ə az qalmışdı. O telefonu götürüb Liliya Kralinin artıq tanış nömrəsini yığdı. Bu dəfə ona latışca danışan naməlum kişi cavab verdi. Dronqo tutuldu. Doğrudan mı Liliya onu nəyəsə deməyib? Və o danışdığı adamın kimliyi ilə maraqlandı. Siz məni tanımadınız? Deyə Liliyanın bacısı oğlu rus dilinə keçdi. O indi yatıb. Anamla biz onu baş çəkməyə gəlmişik. Gözləyin, anam sizinlə danışmaq istəyir. Dəstəyə Liliyanın böyük bacısı götürdü. Salam, deyə qadın rusca danışmağa başladı. Görünür, Liliyanın ailəsində hər kəs dilini dərəcədə yaxşı bilirdilər. Danışan onun bacısı Dorikadır. Sizin gəldiyiniz mənə Liliya dedi. Bir halda ki, o belə qərara gəlib, biz onun fikrinə daşındıran deyilik, bunu istəmirik. Amma bu təhqiqatın lüzumsuz bir şey olduğunu siz yəqin ki, başa düşürsünüz. Bu iş neçə il əvvəl bitmişdi. Zavallı Armand yəqin ona edilən təzyiqlərə də tablaşa bilmədi. Ona görə də belə bir qərar qəbul etdi. Hansı təzyiqlərə? O keçmiş komsomol katibi idi. Bizdə isə 91-dən sonra belələrini çox da xoşlanmırdılar. Məni başa düşürsünüz. Partiyada olduğunu və komsomol katibi işlədiyini daim onun üzünə vururdular. Bu bir qədər düzgün deyildi, amma bizdə belə idi. Liliya onun ölümü ilə barışmaq istəmir, o xəstədir. Ağır xəstədir. Sizinlə də heç yana gedə bilməyəcək. Siz onu incitməyin. Ona öz təhqiqatınızı... Rusya bu necə adlanır? Müstəqil aparacağınızı deyin. Onsuz o evdən çıxmasa daha yaxşı olar. Elə mən də bunu demək istəyirdim, deyə Dronqo mızıldandı. Siz deyərsiniz mi, mən intipiyesinizi necə tapa bilərəm? Deyərəm, amma sizin ona zəng etməniz gərək deyil. Bu işin baş verməyində kimsə günahkar deyil. Bizdə vəziyyət belə idi. Adamları çəkib çevirə salmaq lüzumsuzdur. Bağışlayın, deyə Dronqo etiraz etdi. Mən buraya Riqanı seyr eləmək üçün gəlməmişəm. Mən ona söz vermişəm. Bu vacib deyil. Vacibdir. Məndə bəzi faktlar var ki, onlar mənə şübhəli görünür və mən bunları yoxlamalıyam. Yoxlayın, ancaq bacımı incitməyin. Sizdən çox xahiş edirəm. Onun ömrünün sonuna elə az qalıb ki, yaxşı, PS-in telefonunu və ünvanını mənə verin. Onlar köçüblər. Əvvəl onlar Hetrotusu küçəsində böyük ofis tutmuşdular. Siz onların telefon nömrəsini yazırsınız? Hə, deyə Dronqo cavab verdi. Hərçənd yadda saxlamaq üstünlük verirdi. O demək olar ki, bütün telefon nömrələrini dərhal yadda saxlayır. Və uzun illərdən sonra da yadından çıxarmırdı. Dorika telefon nömrəsini ona diqqətlə dedi və o qadına təşəkkürünü bildirib int PS-ə zəng vurdu. Dəstəyi qız götürdü, o PS-i çağırmağa xahiş etdi. Qız kimin və hansı məsələ üçün zəng etdiyini soruşdu. Deyin ki, mən Liliya Kralinin xahişi ilə Riqaya gəlmişəm, deyə Dronqo cavab verdi və mən onunla təcili görüşmək lazımdır. Sizi necə təqdim edim? Dronqo, adətən məni bu cür çağırırlar. Qız ehtimal ki, öz rəhbərliyi ilə danışmaq üçün aparatı başqa xəttə çevirdi. Bir dəqiqə sonra isə yenidən xəttə qayıtdı. Cənab Dronqo, bugün saat axşam 6-da sizi gözləyəcəyik. Gəlib çatdıra bilərsiniz?
Bəli, sağ olun. O da səhq uydu. Bugün üçün görüşlər kifayət edərdi. Sabah hələ qarşıda Aryabovla danışmaq və baş gecəlləndirən bir sürətlə ucalmağa, parlament deputatı olmağa macal tapmış, Ayvars bir kişi tapmaq məsələsi dururdu. Əgər sabahki söhbətlərdə bir nəticə verməsəydi, o vicdan əzabı çəkmədən Lilya Kralinə bunun həqiqətən də intihar hadisəsi olduğunu və müstəntiqin bu versiyasını təsdiq edən heç bir fakt tapa bilmədiyini deyə biləcəkdi. Heç bir fakt. Əlbəttə təsadüfən divar oyuğuna düşən zaponkadan və onun Yurmalı səfərini belə bir inatla izləməyə cəhd eləmiş o məsul adamdan başqa. Birinci halda təsadüfülü, ikinci halda onun şəxsi mülahizəsi rol oynayırdı. Bircə, nə isə əhəmiyyətli bir şeyin baş vermədiyi barədə öz-özünü inandırmaq lazım olacaqdı. O axşam saat 6-ya yaxın Armand Kralinin hazırda yeni 5 mərtəbəli binada bütöv bir mərtəbəni tutmuş olan keçmiş şirkətin ofisinə daxil oldu. NPSS onu öz kabinetində qəbul etdi. Bu, orta yaşlı və orta boylu bir adam idi. O, diqqət çəkməyən boz kostyumda idi. Onun kabineti də kifayət qədər sadə görünürdü. Stolun üzərində nə adətə dönmüş arvad uşaq şəkilləri, nə də divarlarda diplom və fəxri şəhadət nəmələr vardı. Kabinet sahibinin özü də qısa vurulmuş saçları, düz hamar burnu və çuxura düşmüş gözləri ilə ifadəsiz zahiri görkəmə malik idi. O, kiçik bir məmur və ya mühasib təsiri bağışlayırdı. O, sakitcə Drongon əlini sıxdı və yerindən qalxmadan ona yer göstərdi. Mənə görə qulluğunuz, deyə Piesis soruşdu. O, rus dilində kəskin nəzərə çarpan bir ləhcə ilə danışırdı. Mən sizinlə firmanızın keçmiş başçısı haqqında söhbət etmək istəyirəm, deyə Drongo izah etdi. Yeri gəlmişkən, siz nə üçün yerinizi dəyişmişsiniz? Həmin ofis çox böyük idi, pulunu ödəməyə imkanımız olmadı. Siz jurnalistsiniz? Xeyr, mən cinayət məsələləri üzrə ekspertəm. Məndən baş vermiş hadisəni bir daha nəzərdən keçirmək, diqqətlə araşdırmaq xahiş edilib. Piesis gülümsündü. Lilya Crowley xahiş edib? Gizlətməkdə bir məna görmürəm. Elədir. O, bu ideyanın divanəsidir. Artıq necə illərdir ki, hamiyə ərinin qətlə getirildiyini sübut etməyə çalışır. Özünün buna inanmağı bir yana, bizim də hamımızı inandırmağa çalışır. Siz necə inanmırsınız? Əvvəllər inanmırdım, indi isə inanıram. Qəhvə istəyirsiniz? Yox, əgər mümkünsə çay olsun. Piyesə səng çaldı. Rita, mənə qəhvə, qonağımıza isə çay gətir. Yaxşı, konkret olaraq məndən nə istəyirsiniz? Sizin izahatınızı, siz nə üçün əvvəllər bu fikrə inanmadığınız, indi isə inandığınızı deyirsiniz? Mən Armandı hələ 79-cu ildən tanıyıram. O, güclü, qətiyyətli, iradəli adam idi. Məni bu firmada işləməyə duçağırdı və mən məmnuniyyətlə razılıq verdim. İşimiz yaxşı gedirdi. Hərçənd o zaman böyük çətinliklərimiz var idi. Kimin çətinliyi olmur ki? Valyuta dəyişilir, dövlət dəyişilir, üstəlik bu bank məsələsi. Amma digər tərəfdən də o öz iradəsi ilə bizə bir nəqbinli yaşlayırdı. Bizi daha da inamlı olmağa sövq edirdi. Və biz ona inanırdıq. O, bütün respublikada tanınmış adam idi. Axı, o, Kamsamol MK-nin katibi olmuşdu. Həm onun partiya xətti ilə irəlik edəcəyini düşünürdü. Amma o, elə də böyük olmayan bir vəzifədə işləmək üçün İsveçə yollandı. Bilirsiniz niyə? Onda o partiya bürokratı ilə mübahisə edərək Respublikanı tərk etmək qərarına gəlmişdi. Onların düşüncə tərsindəki ətalət, yanaşma tərsindəki yeknəsəli onun xoşuna gəlmirdi. Hələ heç kimin bu haqda danışmadığı bir zamanda o yenidən qurma istəyirdi. Sonra isə İsveçdə, elə də Finlandiyada ona darlıq elədi. O öz imkanlarını yetərincə genişləndirə bilmədi. Elə hey evə can atırdı. Onu Moskvaya keçirmək istədilər. Ona diplomatik iş təklif olundu, amma o Riqaya can atırdı. Burada daha çox fayda verəcəyini düşünürdü. Nəhayət, Latviyaya dönəndə isə buralarda böyük dəyişikliklər baş vermişdi. O heç onda da əyilmədi. Bizə konfederativ münasibətlər gərək olduğunu hesab edirdi. Deyirdi ki, bütün dünya birləşəcək, biz isə ayrılmaq istəyirik. İşğaldan söhbət gedəndə isə bunu xüsusi bir ağrı ilə qəbul edir, ürəyinə salırdı. Onun nənəsi Yahudi olub və Asvinsimdə onların nəslindən olan bir neçə adam eyni zamanda həlak olmuşdu. Onun millətçiliyinin hər hansı təzahürünə necə yanaşdığını təsəvvür edə bilirsinizmi? Onun atası tanınmış həkim, dünya görüşü çox geniş olan, həqiqətən kosmopolit bir adam idi. Hərçənd bu söz bir vaxtlar özünü xalqından və mədəniyyətindən ayırmaq mənası ifadə edirdi. Mən Armandı tanıyırdım və onun intihar etməsinə inanmırdım. Bəlkə inanmaq istəmirdim desəm daha dəqiq olar. Bəs sonra inandınız? Dərhal yox, amma hər halda inandım. Heç polis və prokurorluq işçilərinin topladıqları faktlara görə də yox. Aşağıda ala qapıda oturan konsyerj heç kimi görməyib. Yaxınlığındakı polis zabiti olan maşın dayanılmış. Evdə heç kim olmayıb və bizim əvəkdaşımız Ingrida Peterson konsyerjdən ehtiyat açarları götürərək qapını özü açıb. Deyəsən, onun familiyası Ryabov idi. Elədir, Ryabov. Bütün faktlar Armanda qarşı olub. Siz bank məsələsinə toxundunuz.
O da eləcə. Siz 90-cı illərin əvvəllərində bankların necə yarandığını bilirsiniz. Bir neçə adam yığışıb bank açırdı. Normal qanunverici baza yox idi. Heç bir qanun yox idi. Ümumiyyətlə, qaydalar da yox idi. Onlar sonra da peyda oldular. Həmin bizim borc götürdüyümüz bu bank da öz işlərini bizim hesabımıza axsahmana salmaq istədi. Onlar həmişəki kimi ağlasılmaz faizlər ilə sürdürlər. Hələ məhkəməyə kimi də hədələdilər. Arman bəlkə həyəcan keçirirdi. Sonra bu siyahlarla olan əhvalat. Hansı əhvalat? Bunu mənə Armandın özü danışıb. Hələ 90-cı ildə bütün o zamanda DTK arxivlərinin respublikalardan çıxarılmasına qərar vermişdi. Onu əlbəttə çıxardılar, amma bəzi lüzumsuz sənədlər qalmışdı. Aydın idi ki, orada agentlik məlumatları ola bilməzdi. Onları sadəcə məhv edə bilərdilər. Bu siyahları çox axtardılar, amma heç nə tapmadılar. Sonra isə DTK aparatı da daxil olmaqla bəzi idarələrdə vəzifələrin ehtiyat sahiblərinin göstərildiyi hansısa siyahlar üzə çıxdı. Əgər xatirinizdədirsə, bu o zamanki partiya rəhbərlərinin praktikası idi. Yəni, seçilmiş əməkdaşlardan hər bir vəzifənin özünün ehtiyat adamı olmalı idi. Siyahı Darmandın da adı var idi. O, hüquq mühafizə xidmətlərinin kuratoru postuna namizəd idi. O zaman DTK-yə prokurorluğun milisə nəzarət edən inzibati şöbələr mövcud idi. Ümumiyyətlə, bu elə bir şey deyildi. Amma qəzetlər Armandın keçmiş DTK sabit olması barədə şayiələr yaydılar. Onu xarici işləməsini vurğuluyurdular. Bu, ona çox ağır gəlirdi. O, hamıya deyirdi ki, bu təşkilatda işləsəydi, bunu heç kimlə məxfə saxlamazdı. Heç özü də gizlənməzdi, hamıya deyərdi. Onu tanıyanlar və ona inanırdı. Tanımayanlar isə şayələrə inanırdı. Bütün bunları onu yaman sıxdı. Qəzetlərdə ona qarşı məqalələr görünməyə başladı. O, bunları arvadından gizlədirdi. Onun oxumasına imkan vermirdi. Mən onun hətta bəzi anlarda ruhi mühafizənətini itirdiyini də görmüşəm. Məhz o zaman o atasının evinə gəlib və bütün hər şeyə son qoya bilərdi. Belə bir ehtimal da var. Bilirsiniz niyə? Armand hətta qəzetləri məktublarda evdən yığışdırıb aparmağa başlamışdı ki, kimsə ona toxunmasın. Elə intriqanın gətirdiyi bank məktubunu da qadından atasının evinə gətirməyi o özü xahiş etmişdi. Mən onunla görüşmüşəm. O Armandın bir problemləri həll etmək üçün banka getmək istədiyini deyirdi. Mən belə düşünmürəm. Armand sadəcə onları fırıldaqçı sayır və onları məhkəməyə verməyin gərək olduğunu deyirdi. Amma bütün bunlar əsəb sancısına gətirib çıxarır bilirdi. İndi mən onu üstündən neçə il keçəndən sonra hətta əvvəlkindən də daha yaxşı anlayıram. Katibə çay və qəhvə gətirdi. O açıq rəngli uzun saçlı olan hündürboy qız idi. Sağ olun. Drongo minnətdarlıq etdi. Katibə PSS-ə müraciətlə sizi gözləyirlər, dedi. Bilirəm, PSS dedi. PSS çay qaşığını götürdü. Qəhvəyə iki tikə qənd saldı və onu qarışdırdı. Drongo qətdən imtina etdi. Liliya mənə anlaşılmaz bir zəng barəsində danışıb, deyə xatırladı. Hansısa kartlar barədə telefon söhbəti gedib. Yəqin kredit kartları olar, deyə PSS razılaşdı. Bank yeni xət açmışdı və bizə yeni kartlar verilməli idi. Lakin Armand həqiqətən əsəbli keçirirdi. Bilmirəm nə üçün. Ümumiyyətlə, bizdə şərait hər ay dəyişirdi. Drongo müasibinin daha nələr deyəcəyini gözləyirdi. PSS götür qoy edirmiş kimi dedi. Hər şeyin bu cür bitəcəyi heç kimin ağına gələ bilərdi. Artıq 24 ildir ki, mən rayon partiya komitəsində təlimatçı işləyirdim. Onda biz öz dağımızı inanırdıq. Bizə elə gəlirdi ki, bizim həyatımız irəlidədir. Sonra isə daha çox məyuslaşdıq. Naümid olduq. Mən 90-cı ildə partiyadan çıxdım. Artıq biz ona inanmırdıq. Heç kim inanmırdı. Orada yalnız Armand kimi sarsılmaz məsləh yiyələri, mətin adamlar qalmışdılar. Hesab edirəm ki, o sadəcə həyatının hədər olmasına etiraf edə bilməyib. O əvvəllər deyildiyi kimi o qədər məfqurəçi idi ki, amma məlum oldu ki, öz həyatını kimsənin gərəyi olmayan ideyalara sərf edilmiş. Sonra Latış ailələrinin güllələnməsi, deportasiyası, sürgünü faktlar üzə çıxdı. Çox şeylər haqqında biz bilmirdik. Çox şeyləri ancaq güman eləyirdik. Ümumiyyətlə, mən Armandın fikirləri ilə razı idim. Bizim keçmişimizdə çoxlu yaxşı şeylər, həm də çoxlu pis şeylər də baş vermişdi. Amma onda SSR-dən ayrılan zaman yalnız pis şeyləri xatırlamağa başladılar. Bütün bu illər ərzində yaddaşlarda yığılıb qalanların hamısını... Mən sizdən bir şey soruşmaq istəyirəm, deyə Drongo hatırladı. Siz Suzanna Silvestrovna Yakaleva adlı adamı tanıyırdınız. O, yəqin çoxdan ölmüş olar. Bəlkə siz onun son illərdə artı yaşadığını biləsiniz. Mən bir neçə dəfə ona zəng etmişəm, amma telefonu cavab vermir. Yakovlevanı, deyə PSS təkrar soruşdu. Əlbəttə tanıyırdım. Yeri gəlmişkən, o iradəli qadındır, elə güclü və dəyanətlidir ki, yəni o ölüb... Mənə belə deyiblər, mənim hesabıma görə onun yaş 80-dən artıq olmalıdır. Düzdür, amma sağdır. O qızın ailəsi ilə Rupnispas küçəsində yaşayır, şəhərin lap mərkəzində. Orada partiya aparatı əməkdaşlarının keçmiş binası yerləşir. Çox böyük və nəhəng geniş evdir. Çoxları artıq öz mənzillərini sataraq oradan çıxıblar, amma orada qalıb. Sağ olun, deyə Drongo ona təşəkkür etdi. Mən mütləq ona deyəcəyəm. Sağ olun ki, mənə qəbul etdiniz.
Piyesiz birden, siz gelmekle yaxşı iş görmüşsünüz, dedi. Lilya hələ də qət öyrənə bilmək ümidiyle yaşayır. O faklara inanmaq istəmir, yaxud onu bacarmır. Tələsdiyim üçün üzr istəyirəm. Qəbul otağında məni jurnalist qız gözləyir. O bu yaxınlarda Armandın ölümü barədə yazı yazmışdı. Bu qız onun haqqında material yığırdı. Əgər istəsəz, mən onu çağıraram. Əlbəttə, deyə Drongo razılaşdı. Piyesiz qalxıb otaqdan çıxdı. Az keçməmiş, açıq şabalıdı saçı, kari üslubu ilə düzəldilmiş, qəşək mavi gözləri və idvançılara xas boyu buxunu olan qızla geri qayıtdı. O, orta boydan biraz söndür idi və belini podiumdakı gimnaz qızlar kimi heyrətamiz dərəcədə düz tuturdu. Qız cins şalvarda və buz yün pulverda idi. Piyesiz jurnalist qızı təqdim edərək, tanış olun, bu Marina Dilcevadır, bu isə Canab Drongo. Qonaq içini çəkdi. Ola bilməz. Siz həmin Drongo'nun üzüsünüz? Nə bilim kimi deyirsiz, deyə Drongo'nun əlini sıxaraq gülümsündü. Mən sizin barənizdə yazmışam, deyə Deyçeva Drongo'ya baxa-baxa şövqətlə bildirdi. Siz cinayətkarlıq məsələləri üzrə ən tanınmış ekspertlərdən birisiniz. Riqada nə qədər pərəstiş qalınanızın olduğunu xəbəriniz varmı? Sizin barənizdə nə qədər əfsanələr qoşurlar? Bax, mən heç bu qədər məşhur olduğumu bilmirdim, deyə Drongo tutqun halda mızıldandı. Belə geniş tanınması onu əsla qani etmirdi. Ekspert işində reklam lüzumsuz şeydir. Deyəcəyə o masa arxasında əyləşərkən, siz çox məşhursuz. Əgər siz izin versəniz, mən yanınıza gəlib sizdən müsahibə götürərdim. Sizinlə söhbət etmək mənim üçün olduqca maraqlıdır. Sizin üçün müşkül məsələlərin olmadığını deyirlər. Deyirlər ki... Bunların hamısı şayiədir, deyə Drongo onun sözünü kəsdi. Əsasən yoxlanılmayan şayiələr. Siz Armand Krahol'un barəsində məqalə yazmışsınız. Bəli, deyə jurnalist təqdim etdi. Mənim üçün ötən dövrün adamının portretini yaratmaq maraqlı idi. Ötən dövrün, deyə Drongo təkrar etdi. Bu sözdə nəsə bir inciklik var idi. Sizə belə gəlmir ki. Zərrə qədər, siz qö dövrün artıq başa çatdığını inkar etməzsiniz. Onun qəhrəmanları var idi, amma onların antitopları da var idi. Bax, elə mən də bu haqda yazmaq maraqlı idi. İndi onun ancaq 55 yaş olardı. Siz bunu ötən dövr adamı yaşlı hesab edirsiniz? Qız gülərək, bəlkə də bu haqda mühakimə yürütmək mənim üçün çətindir. Sizin neçə yaşınız var? 25. Siz məni hədən artıq gənc sayırsınız? Yox, sizə bir qədər əsəd aparıram. 91-ci ildə sizin güclə 12 yaşınız olardı. Deməli, siz həmin dövrün çox çatışmazlıqlarını görə bilməzdiniz. Amma pioner ola bilmişəm, deyə qız güldü. Onun xırda isi dişləri görünürdü. Cavanların qəşək dişləri olur və onların bir növ, misilsiz təbəssümlə gülümsəyən istənilən şov biznes pərəştişkarından fərqli olaraq özününkü olduğu dərhal bilinirdi. Drongo stomatoloqlara həqiqi dişlərə daha çox bənzəyən dişlər düzəltməyi məsləhət etməyi düşündü. Sizinlə tanış olduğum üçün şad oldum, deyə o ayağa durdu və əlini yenə qıza uzatdı. Delceva yaxşı şünətlərə xas olan inatçılıqla, siz harada qalırsınız, deyə soruşdu. Mən sizinlə bir daha görüşmək istərdim. Rodison otelində. Xoş sözləriniz üçün sağ olun. Xudahafiz. Xudahafiz cənab piyəsiz. Siz mənə çox kömək etdiniz. Sizə minnətdaram. O binadan çıxdı. Güclü yağış başlamışdı. Drongo əlini başı üzərinə qaldırdı və Rupinisbas küçəsini xatırladı. Deyəsən, burada yaxınlıqdadır. Taksi saxlamaq lazımdır, yoxsa çətin ki, bu küçəni özü tapaydı. 5-ci fəsil. Drongo saxladığı maşının arxa oturacağında eləşdi və sürücüdən onu lazımi bana çatdırmaya xahiş etdi. Sürücü razılıqla başını tərpətdi. Maşın təzəcə yerindən tərpənmişdi ki, soruşdu. Siz orada yaşayırsınız, yoxsa qonaq gedirsiniz? Qonaq gedirəm, deyə Drongo cavab verdi. O sürücünün rusa danışığına diqqət etirdi. O cənub ləhcəsi ilə danışırdı. Yəqin siz buralı deyilsiniz, deyə sürücü ehtimal etdi. Mən artıq 30 ildir ki taksidə işləyirəm və adamın buralı olub olmadığını o dəqiqə bilirəm. Bu ev də Publisibasda keçmiş partiya aparatı əməkdaşlarının yaşadığı evdir. Sizə bu ev lazımdır? Bəli, bura lazımdır. Məşhur yerdir. Hələ o vaxtlar Riqada indiki qədər çox ev tikilmirdi. Heç belə harınlar da yox idi. Onlar bizim sahil boyunda tikirdikləri villalara bir baxın. Drongo cavab vermədi. O pəncərədən yağışın altında ora-bura tələsən adamlara tamaşa edirdi. Biz Riqaya 30 il bundan əvvəl gəlmişik. Mənim anam rusdur, atam isə azərbaycanlıdır. Biz 4 uşaq idik. Lap körpəykən atam ölüb, anam isə türkmənlərə gedib. Sonralar o hər kərinin müsəlman olması barədə deyib. Zarafat edirdi. Haramxana imiş, amma tərsinə. Biz Nibit bağda, sonra Aşqabadda yaşadıq. Sonra isə buraya köçüb gəlməyə qərar aldıq. 30 il bundan qabaq. O vaxtlar buralar bambaşqa idi. Mən burada evləndim. Uşaqlarım böyüdü, nəvələrim dünyaya gəldi.
Toronga dönüb sürücüyə baxdı. İndi isə mənə vətəndaşlıq vermirlər. Sürücü qəzəblə dedi. Latviya az qala yarısı ilə mənim kimlərdir? Onlar deyirlər ki, mən xüsusi imtihan verməliyəm. Mən isə bunu etmək fikrində deyiləm. Heç bir imtihan falanı da gedən deyiləm. 30 ildir ki, buradayım. Daim vicdanla işləmişəm. Nə adam öldürməmişəm, nə yol kəsməmişəm, nə də bir dəfə olsun məhkəməyə düşməmişəm. Yaxşı, mənə niyə vətəndaşlıq verməsinlər? Nə üçün onlar məni ikinci növbədən bilsinlər? Tronqo susurdu. Biz buraya yaşamaq və işləmək üçün gəlmişik, deyə sürücü yana-yana danışırdı. İndi isə bizim yadilli işğalçılar olduğumuz məlum olub. Mən də işğalçıyammış. Deyirlər ki, vaxtında çıxıb Rusiyaya getmək lazım idi. Deyən gərək, orada məni gözləyən var. Mən orada kim lazımam? Bəs evimi, ailəmi, uşaqlarımı, nəvələrimi necə atıb gedim? Hara gedim, nə ilə gedim? Kim gedə bilibsə, artıq çoxdan İngiltərəyə ya da Almaniyaya çıxıb gedim. Bizim cavanlarımız da çıxıb gedirlər. Burada münasib bir işə düzəlmək mümkün deyil. Sizin pasportunuz yoxdur? Deyə Drongo maraqlandı. Sürücü cavab verdi. Pasportum var, vətəndaşlığım yoxdur, bax. Beləcə hoqqalar. O sola dönərək eləcə yavaşca bastı. Sonra Drongoya tərəf dönüb dedi. Sizi gözləyim. Lazım deyil, sağ olun, deyə Drongo yol pulunu verərək maşından düşdü. Uğur olsun, o sürücüyə yaxşı yol arzu etdi. Verilən çay puludan razı qalan sürücü, sizinlə bahəm, deyə cavab verdi. Maşın aralığından sonra Drongo evə yaxınlaşıb ona lazım olan girişi tapdı. Girəcəyin qapısı kodla açılan idi, o tərəfə boylandı. Evə necə girsin? Həndəvərdə heç kim gözə dəymirdi. Günün bu vaxtında kimsənin bu tərəfləri üst tutacağına da heç ümidi olmasa da qonşulardan hansınınsa gəlişini gözləmək lazım idi. Lənət şeytana, bütün bunlar necə də üzücüdür. Saat 9-un yarısını göstərirdi. O telefonunu çıxardı. Yakovlevlərin nömrəsini yığdı. Əvvəlki dəfə heç kim cavab vermirdi. Amma əgər o düzgün xatırlayırsa, onlar sağ tərəfdən birinci mərtəbədə yaşayırdılar. Elə indi də orada, eyvana tərəf baxan pəncərələrdə işıq yanırdı. Bəlkə qazondan keçərək onların eyvanına kiçik bir daş atsın. Bəlkə əgər onlar eşitməsələr, ümumiyyətlə, kim zəmanət verər ki, onlar yenə bu evdə yaşayırlar? Gör neçə il keçib. Piyes istəyirdi ki, Yakovleva hələ də sağdır. Doğrudan mı sağdır? Axı 80-ci illərin axırlarından ağır xəstə idi. Eyvana çıxmaq əlbəttə olmazdı. Sadəcə onu düzgün başa düşməzdilər. Ən yaxşı halda isə polisə verərdilər. O kiminsə addım səslərini eşidib geri döndü. Əlində paket tutmuş 18 yaşlarında gənc olan ona yaxınlaşırdı. Görünür oğlan dükkana gedirdi. Onun əlində çörək, qatıq və başqa şeylər var idi. Yad adam girəcəyin qapısını yaxınlaşaraq kodu yığmağa başladı. Bağışlayın, deyə Drongoz ona tərəf getdi. Siz bilirsiniz mi, Yakovlevlər burada yaşayır? Hansı Yakovlevlər? Deyə oğlan soruşdu. Onlar sağ tərəfdən birinci mərtəbədə yaşayırdılar. Oğlan Drongonu diqqətlə nəzərdən keçirərək dedi. O bizim mənzildir. Suzanna Silvestrovna burada yaşayır bəs. Siz Bakıdansınız? Deyə oğlan birdən soruşdu. Deyəsən, sizi tanıyıram, amma o zaman mənim 4 yaşım var idi. Mən Yurisəm, onun nəvəsiyəm. Məni xatırlayırsınız? Xatırlayıram, deyə Drongo təsdiqlədi. Bəs sizlərəniz necə, hələ sağdır? O müsbət cavabı işləyəcəyini ümid etmirdi. O, çox ağırdır, deyə Yunus cavab verdi. Artıq neçə ildir ki xəstədir? O xəstəxanadadır? Yox, evdədir. Belə bir uğura inanmaq mümkün deyildi. Yuris qapını açdı və onlar geniş ışıqlı girəcəyə daxil oldular. Pilləkənlərlə qalxıb sağa döndülər. Yuris zəngi çaldı. Qapını gənc bir qadın açdı. Yəqin ki, onun böyük bacısı idi. Yuris Drongo soyadı ilə çağıraraq, bu Bakıdandır, dedi. Gənc qadın gülümsündü və iltifatla başını tərpətdi. Buyurun, keçin. Bizi necə tapdınız? O isə ondan latış ləhsəsi ilə danışırdı. Mənə Yuris kömək etdi, deyə Drongo gödəkçisinə çıxara-çıxara gülümsündü. O çox həyəcanlanmışdı. 95-ci ildə Drongo Riqadan keçməklə harasa uçurdu və artıq onda anasının rəfiqəsinin sağ olmadığına əmin idi. Gül yaxud konfet götürməyə macal tapmadığı üçün özünü qınayan Drongo eyvanı olan böyük qonaq otağına keçdi. Suzanna Silvestrovna divanda uzanmışdı. Onun yanında üzərində dərman, su, həb qutuları, bir sözlə yaşlı və ağır xəstəyə gərək olan ləvazimatla dolu bir stul var idi. Amma gözləri, onun gözləri əvvəlki kimi müdrik, diqqətli, hər şeyə fikir verən, mehriban və təsirli idi. O Drongonu görəcək əllərini ona uzatdı. Ola bilməz, dedi və hətta dirsəklərim qalxmağa cəhd etdi. Siz Riqaya, bizim yanımıza gəlmişsiniz. Çoxdandır ki, sizi görmürəm. Drongo yaxına gəlib yaşlı qadına qucaqladı. Onda elə təəssürat yaranmışdı ki, elə bir gözlənilmədən keçmiş zamanda peyda olmuş bir ölü görürdü. Drongo divanın yanında qoyulmuş stulda əyləşdi və onlar sanki keçmişə qayıdıb getmək istəyi ilə ötüb keçənləri xatırlamağa başladılar.
Bu yaşlı qadının sözləri çətinliklə tələffüz etməsi göz qabağında idi. O kədərlə qadına baxır və onun 20-ci əsr Rusiya tarixini bütünlüklə özündə təcəssüm etdirən qəribə taliyi barədə düşünürdü. O, hələ imperiyanın dağılmağa və onun dağıntıları üzərində müstəqil Latuş dövlətinin qurulmağa başladığı Çar Rusiyası dövründə dünyaya gəlmişdi. Birinci Dünya müharibəsinin tamamında Latviyada hakimiyyət bir neçə dəfə əldən ələ keçmişdi. Sonra burada respublika yaradılmış, 2 onillik ərzində ona Ulmanis rəhbərlik etmişdi. Bir müddət ərzində balaca qızcığaz gənc mühitində böyümüşdü. O, ailəyə yardım etmək üçün varlı bir mülkədarın inəklərini otarırmış və yerli müəllimin sayəsində yazıb oxumaq öyrənmişdi. Sonra isə Latviyada qadağan qonulmuş komsomola daxil olmuşdu. 30-cu illərdə kommunistlər və komsomolçuları təqib edir, onları həbsə atırdılar. Onu 2 dəfə həbs eləmiş və gənc olduğunu nəzərə alaraq azadlığa buraxmışdılar. Sonra isə o dostları ilə birgə Sovet ordusunun Latviyaya daxil olmasının müjdəsi olmuşdu. Bəziləri elə o vaxt bunu böyük bir qonşunun küçük gölgəni zəbt etməsi hesab edirdi. Bir çoxları isə səmimi qəlbdən bunun işıqlı gələcəyə doğru bir addım olduğuna inanırdı. Amma işıqlı gələcək olmadı. Artıq 1 ildən sonra ölkəyə Alman qoşunları daxil oldu. Latuşların arasında elələr də var idi ki, faşistləri alqışlayırdı. Hesab edirdi ki, onlar ölkəyə bolşeviklərdən çox azadlıq gətirəcəklər. Lakin özünün bir mənalı seçimini edərək faşistlərə qarşı mübarizə aparanlar da var idi. Elələri də oldu ki, tərəflərdən heç birini seçə bilməyərək müstəqil Latviyanın müharibədən sonra şəraitdə ideal seçim olmasına üstünlük verdilər. Bu zaman latışlar meşələrə çəkildilər və hər iki orduya qarşı mübarizəyə başladılar. Amma qüvvələr hərdən artıq qeyri-bərabər idi. 50-ci illərin ortalığında respublikada axırıncı silahlı dəstələr məhv edildi. Meşədə latış olan Suzanna Yakalevna Sovet ordusunun tərəfində vuruşurdu. O 40-cı illərdə cəsarətlə kənd rayonlarına gedirdi ki, 2 dəfə möcüzə nəticəsində ölümdən qurtara bilmişdi. Bir dəfə isə hətta onu yaxalamışdılar da. Meşə qardaşları komandirinin onun kimliyi barədə suallarına Yakovlevna Raykom komsomolunun katibi olması barəsində doğru cavab vermişdi. Onun bəxti gətirmişdi ki, meşə adamları onun texniki katibi olduğu qənaətinə gəlmişdilər və onu öldürməmişdilər. Sonra onun xalqı üçün maksimum fayda vermək yolunda ölkəsi naminə çalışdığı gərgin əmək dövrü başlandı. Sonra isə yenidən qurma başlandı. 88-ci il noyabrın 11-də Riga qəsrinin müqəddəs ruh qülləsində Latuş bayrağı qaldırıldı. 89-cu ilin 23 avqustunda minlərlə adam əl-ələ tutaraq Baltik dövlətlərinin ümumi cərgəsini yaratdılar. Adamların azadlıq arzularının qabağını almaq mümkün deyildi. Hamı elə gəlirdi ki, azadlığı əldə edən kimi adamlar dərhal yaxşı, azad, təmiz olacaqlar. Bu, yeni inqilab idi. 90-cı ilin mayın 4-də Latviya öz müstəqilliyini elan etdi. Minlərlə Rus, Belarus, Ukraynalı demək olar ki, bütün latışlar bu azadlıq arzularını dəstəkləyirdilər. Lakin sonradan qat-qat sönük və bayağı hadisələr cərayin etməyə başladı. Yeni hökumət son 50 ilin tarixini təzədən yazmağa başladı. Bütün hər şey təhrif olunmuş şəkildə nümayiş etdirilirdi. Əhalinin az qala yarısı elementar hüquqlardan məhrum edildilər. Onlara vətəndaşlıq hüququ verməkdən boyun qaçırıldı. Hüquq mühafizə xidmətlərinin çoxlu veteranları öz misilsiz xidmətlərinə görə işdən qovuldular. Cinayət məsuliyyətindən cəlb edildilər. Drongo bu qadının taliyində tarixi necə də tam dövr etməsi barədə düşündü. Başqa aləmdə doğulub böyüyən, boy atan bu qadın yeni aləmi sevinç və inqilabi ruh yüksəkliyi ilə qarşılamışdı. Bu isə daha çox onların arzu etdiyi həmin işıqlı aləmin gününüz təqlidi kimi təzahür etmişdi. Stalin sosializmi qorxunc, Brejnevin təqlidçi idi. İdeallar bakirə çıxmamışdılar. Bütün insani müqəddərat isə böyük bir səhv kimi gözə dəyirdi. Və həyatın sonuna həmin başqa aləm yenidən qayıtmışdı. Qorxunc, vahiməli yuxu kimi. Drongo müsahibinin söhbətini dinləyə-dinləyə və onun suallarına cavab verə-verə qeyri-şüuri olaraq özü üçün ən vacib olan suallara cavab axtarırdı. Ən başlıca sual bu idi. Görəsən bu qadın öz taliyinə görə peşmançılıq çəkmir ki? O bu sualı birbaşa verməyi ürəkləmirdi, çətinlik çəkirdi. Amma ona baxa-baxa elə öz-özünə də kömək etsin deyə bu suala cavab tapmağa çalışırdı. Onun özü düzgün mü həyat sürmüşdü? Bəlkə onun öz həyatı da başdan aşağı can bütöv bir səhvdən ibarət olmuşdu. Bəlkə risk eləmək, yuxusuz qalmaq, səhv etmək, zülüm çəkmək, kürəyindən güllə yarası almaq, dostlarını və sevimli qadınlarını itirmək heç ona da gərək deyilmiş. Mən bütün bu müddətdə sizə zəng eləmişəm, amma telefonunuz cavab vermirdi, Drongo dedi. Bizim telefonumuz borca görə bağlanıb, deyə Yakovlyanın hiss olmadan otağa girən nəvəsi bildirdi. Drongo öz telefonunu çıxartdı və valideynlərinin telefon nömrəsini yığdı. Ona atası cavab verdi. Salam, əhvalın necədir? Drongo soruşdu. Sağ ol, yaxşıyam.
Sənin işlərin necə gedir? Qaydasındadır. Mən anamla danışmaq istəyirdim. O evdə yoxdur. Zaçotları qəbul etməyə gedib. Bu xəbər eşidən Drongo gülümsündü. Anası öz həyatının 9-cu 10 illiyinə qədəm qoysa da layiq olduğu istirahətə getmir, hələ də dərs deyirdi. Heyf, bilirsənmi, mən Suzanna Silvestrovanın evində qonağam, Drongo dedi. Bəlkə sən onunla danışasan? Əlbəttə, deyə atası sevindi. Mən bunu anana da deyərəm. Drongo dəstəyə Yakovlevaya verəndə onun necə sevindiyini gördü. Söhbət uzun sürmədi. Cəmi bir neçə ümid vadədən ibarət oldu. Drongo mobil telefonunu götürdü. Vidalaşmaq lazım idi. O ayağa qalxdı. Bağışlayın ki, sizi narahat elədim. Vidalaşarkən dedi. Qadın yenə onu siz çağıraraq dedi. Gəlişiniz mənim üçün elə xoş oldu ki, bizi yad etdiyiniz üçün sağ olun. Bilirsiniz, bütün bu illər ərzində bu mənzili qoruyub saxlamaq və onu satmamaq bizim ən başlıca problemimiz olub. Kızım ikinci dəfə ərə getdi və bizim daha iki nəfəmiz də oldu. Amma onun əri ötən il vəfat etdi. 5 nəfəmlə qaldım. İkisi nə mənimlədir. Üçü isə indi qızımla ərinin anası gildə qonaqdılar. Bizim kitabxanada işləyir. Yaxşı ki, o özünə bu iş tapa bildi. Bəs siz necə yaşayırsınız, deyə Drongo heyrətdən maraqlandı. Necə gün güzaran sürürsünüz? Suzanna Silvestrovna gülümsündü. Mən təqaüd alıram. Elə də çox deyil, amma ona mənə verirlər. Normal yaşayırıq. Drongo birdən bu qadının nə üçün xəstəxananı tərk etdiyini başa düşdü. Bəlkə mən sizə kömək edə bilərəm, deyə o təklif etdi. Deyin görüm, sizin ailəniz üçün mən nə edə bilərəm? Bizim hər şeyimiz var, deyə qadın cavab verdi. Çox sağ olun. Ananıza məndən salam deyin. Hə, əlbəttə. O çıxıb getməyə tərəddüd edərək hələ də donub qalmışdı. Ən başlıca sualı sonuncu sual vermək lazım idi. Soruşmaq lazım idi. Sonra buna təəssüf edəcəkdi. Sonra yenidən buraya dönmək istəyəcəkdi. Bağışlayın. Sizdən bir söz soruşmaq istəyirəm. Necə hesab edirsiniz? Siz sözsüz həyatınızı düzgün mü yaşamısınız? Ürəyinizdən nəyisə dəyişmək keçibmi? Dəyişmək? Siz dəyişmək dediniz? Drongo cavab gözləyirdi. Onun üçün bu cavabı eşitmək vacib idi. Qoca qadın yenidən dirsəklənib qalxmağa cəhd etdi. Heç zaman, deyə nəhayət Suzanna cavab verdi. Mənim həyatım elə maraqlı olub ki, o başını qaldırdı və gözlərində ixtifar hissi ilə göründü. Drongo bir anlıq əvvəlki qüvvətli qadını gördü. Mən öz həyatımın bircə gününü belə dəyişməzdim. Heç bircə gününü də, deyə qadın həyəcanla bildirdi. Amma burada qüvvəsi tükəndi və o əllərini aşağı saldı. Başını yastığa qoydu. Drongo başını tərpətdi və otaqdan çıxdı. Yuris dəhlizdə onu gözləyirdi. Mənim mobil telefonumun nömrəsini yazın, deyə Drongo xahiş etdi. Mən hələ bir neçə gün Riqada qalacağam. Bəlkə hətta bir, yaxud iki həftəliyinə ləng edim də. Əgər təcili kömək falan lazım olsa, elə o dəqiqə zəng edim. Mən gələrəm. Ancaq utanmayın, xahiş edirəm. Mən hər halda bir dəfə də sizdə olmalıyam ki, nənəniz anamla danışa bilsin. Amma yaxşı budur, vizit kartımı sizə verim. Yaxşı, deyə Yuris razılaşdı. O vizit kartını götürdü və diqqətli oxudu. Sonra döş cibinə qoydu. Drongo giriş qapısını ehtiyatla arxasınca çəkib örtdü. Pilləkənlərlə aşağı inib küçəyə çatdı. O, otelin nikbin əhvalda qayıtdı. Öz nömrəsində qalxaraq duş qəbul etmək üçün paltarını soyunmuşdu ki, bu an onun nömrəsində telefon zəng çaldı. Axşamınız xeyir, cənab Drongo. O, yad bir səs eşitdi. Bu adam rus dilində kifayət qədər yaxşı, amma çox xarakterik latış ləhcəsi ilə danışırdı. Axşamınız xeyir, deyə Drongo cavab verdi. Sizi dinləyirəm. Sizə bir məsləhət vermək istəyərdim. Keçmişi xatırlamaq gərək deyil. Bu həmişə biraz təhlükəli olur. Buradan çıxıb getməyiniz daha yaxşı olar. Xudafiz, danışa adam dəstəyə qoydu. Drongo çarpayda əyləşdi. Deməli, Lilya Kralinin ehtimalı doğruymuş. Hər halda təhqiqat aparılmasının əleyhinə olan kimisə var. Kimisə onun gəlişindən xəbərdardır. Elektrik qatarındakı müşahidçi heç də təsadüf adam deyilmiş. Zaponka da öz-özünə divardakı yarağa düşə bilməzdi. Beləcə, Lilya Kralinin gümanını təsdiq edən bir sıra faktlar mövcuddur. Və əgər Drongo buna əvvəllər şübhə edirdisə, indi o, 11 il əvvəl baş vermiş olan bu hadisənin təhqiqatının sona qədər aparılmasının zərurlu olduğuna əmin idi.